hoş geldin. Atanı Belke gördükten sonra... İstemem. İnsan bu kadar gaddar olar. Hadi. Evdeki saçımızı fenleyerek bu fenin soyuq havasıyla kızına sakitlik vermeye çalışır. Mən əsəbdən partlayıram. Belki vicdanın sızlayar karşı taraf. Ne kadar lazımdırsa o cezasını çekmelidir. Bugün həbs koyulur onun əmlakına. Mən evladımı yoldaşımdan ayırmadım. Bəs 12 il ərzində hansı bir cəhət? Ya da çox tələsmisiniz. 5 il gözləyin. Sağım mənim boğazıma diriyən insan. Get toyun pulun gətir. Yoxsa sənin günün bundan sonra qaralacaq. Yalan danışma. Zibil yeşiyinə salan insan sən. Dedi ki, uşaq sənindir. Mən heç bir məhkəmədə iştirak eləməmişim, gəlməmişim. Mən şübhələnirəm. Bu uşaq mənim uşağım deyil. O söz o atanın ağzından çıxıb. O mənə təhqirlər eləyir. O alimenti verməsin deyə qaçıb gizlənən atadır. Anası deyib ki, səni tutduracağım. Anasına deyib ki, dur gedək ora. Mən öz pulumdan mobilə pul verəcəm. Bu, özü balaca, ürəyi böyük olan igidimizi alqışlayan. Balamızın başı durmur boynunun üstündə. Çox şükür, MRT müayinəmiz tam normal gəlib. Ay, şükür olsun. Yəni, çox gözünüz şükür. Aydın olsun. Çox gözünüz aydın. Amdan xahiş edirəm, mənim evladıma kömək olun. Mən o vəziyyətdə olsaydım, mən inanırım ki, bəlkə də atam tab gətirməzdi. 19.998 manat, 20.000 deməkdir. Salam, hər birinizi xoş gördük, dəyərli izləyicilərimiz, bizim hörmətli qonaqlar, bizi deyib gələn tamaşaçılar. Həqiqətən də ötən verilişdə dünən bilirsiniz ki, Ümumxalq Hüzün Günüydü və Təsir Dairəsinin xüsusi buraxılışı efirdəydi. Amma ondan öncəki gün biz mobil üçün yardım aksiyasını davam etdirirdik və 20.000-ə yaxın bir məbləğ dedim. Mənim buradan sizə sonsuz təşəkkürüm var ki, efirdə olmadığımız dönəmdə belə siz bu yatırımları etməyə davam etdiniz. Məbləğin artırması üçün bütün əlinizdən gələnləri əsirgəmədiniz və bu dəqiqə bizim kart hesabımız 23.615 manat vəsait var və bilirsiniz ki, dəyərli izləyicilərimiz, bilirsiniz ki, bizim 40.000 manata ehtiyacımız var əməliyyatın başlaması üçün. Biz gecikə bilmərik, artıq gecikmişik, amma bundan artıq gecikə bilmərik. Ona görə də yenə də bütün güclərimizi səfərbər eləyəcəyik. Nəzərə alsaq ki, əlimizdə də təxminən 1.000 manata yaxın bir vəsait var. 16.385 manata ehtiyac duyuruq ki, bu əməliyyat başlasın. Ona görə də bugün cümə günüdür. Təbii ki, Allahın verdiyi hər gün gözəldir və şükr ediləsi günlərdir. Amma xüsusən də biz İslam aləmi cümə gününə ayrıca yanaşırıq sevgiylə. Mənim üçün həqiqətən də günlərin şahıdır və bu gün də səslənirəm sizə. Elə cümə gününə xatir, mobil kimi bir gəncə xatir. Gəlin bütün yardımlarımızı əsirgəməyə, kart nömrəsini görürsünüz. Günün sonuna qədər də elə ekranda olacaq. Odur ki, vaxt itirməyək və gücümüz çatan məbləği, miqdarı bu nömrəsini
nömrəyə biz 30 duraq. Və istəyirəm təbii ki, yenə də verilişimizi, çünki yenə də vaxtımız yoxdur, biz tələsirik. Elə mobil gillə başlayım. Arzuman kişi, buyur, mobili də götür və bugün deyəsən, bibimiz bizlə birlikdədir. Bibi xoş gəlibdir, gəlsin. ...34 yaşlı Məhəbbət övladlarından imtina eləyir. O övladlar mənim deyil. DNT analizi tələb eləyən Məhəbbətin ittihamlarına... ...həyat yoldaşının cavabı nə olacaq? Birazdan. Bəli, Nailə xanım, eşidirəm sizi. Təşəkkür edirəm. Xalqımıza da təşəkkür edirəm. Və... Görürəm ki, doğrudan da insanlarımız çox istiqanlıdırlar, çox əlləri verimlidir, sağ olsunlar hamısı. Mən də öz Instagram səhifəmdə paylaşdım, mobil üçün kömək istədim insanlardan ki, bəlkə mənim dostluğumda olan insanlar var ki, imkanları var. Mobilə kömək edərlər. Elə kart da şəkil idi. Kartla, öz şəkilimlə bir yerdə paylaşmışam ki, kömək eləsinlər. Çox sağ olun. İnşallah, inanıram ki, bu günlərdə həftənin sonu deyil. Hələ qarşıda 2 gün var. Bəli. İnşallah, tam yığılacaq bu pul gələn həftə İnşallah, mən də ümid edirəm ki, biz gələn həftə Nəsə, çox inanıram buna. Etdirə biləcəyik. İnşallah, inam demək olar ki, bacarmanın yarısıdır. Bu bizdə olacaq. Və mən istəyirəm qonaqlarımızı təqdim edim. Söhbətimizə başlayaq bununla. Əminəm ki, onu çoxları sevir. Uşaqdan böyüyə, elə mən özüm də onun xətrini dünyalar qədər çox istəyirəm. Respublikamızın əməkdar artisti Rəhman Rəhmanı bizimlə birlikdədir. Rəhman müəllim, siz xoş gəlmişsiniz, səfalar gətirmişsiniz. Az öncə gördünüz, evdə otursa belə dəstəyini əsirgəmir bizdən. Həmişə elə burada olanlara da ana şəfqəti ilə bizim özümüzə də yanaşan Nailə İsmailova, Yeni Həyat Humanitar və Sosial Dayaq İctimai Birliyinin sədri. Ah, Rüstəm dayı gəlib, onu deyib gəlib, o özü də bugün bizimlə birlikdədir və əgər yardımsevərlikdən danışıramsa, onu da yardımsevər bir xanım kimi təqdim etmək istəyirəm. Günay Əliyeva bizimlə birlikdədir, Amerika Oftalmoloqlar Akademiyasının üzvü, bizim oftalmoloqumuz. Daha sonra bir də vəkilimizi təqdim etməmişdən qabaq xüsusi təşəkkür edib ona alqış istəyəcəm. Çünki o bugün yenə də Şahnaz xanımın istəyi ilə, şura məsələsi ilə bağlı, bax elə bu dəqiqə Şirvandan studiyamıza gəlib. Çox təşəkkür edirəm və buradan da izləyicilərimizə demək istəyirəm ki, diqqətiniz bizdə olsun, yeni detaylar var. Hər kəs şura məsələsində bizimlə əlbirdir və bunun ən doğru formada haqqa ədalətlə ...ələtə uyğun olaraq yekunlaşmasını istəyirlər. Bu məsələdə bilirsiniz ki, biz də öz vəkilimizə güvənirik. Onun deyəcəkləri var, bir qədər sonra eşidəcəksiniz. Amma mən həqiqətən də bizə çox böyük dəstəyi dəyən və hər zaman da... Xüsusən də iştirakçılarımıza mənəvi psixoloji yardım edən Psixoloji Elmi Tədqiqat İnstitutunun psixologu Əli Xəlilova da xoş gəlmişsiniz deyim və biz başlayaq. Sənətsiz üç gənc... Yenidən təsir dairəsində. Onları yenidən studiyamıza hansı səbəb gətirdi? Birazdan. Bəli. Kart hesabı əlimdədir və mən demək istəyirəm ki, buradan üzümü Moskvada yaşayan soydaşlarımıza tuturam. Əzizlərim, dünən ödədiyiniz məbləğlər var. Yəqin ki, mənim sözlərim öz ünvanına yetişəcək. Hər kəs qoyduğu məbləği bilir. 500 manat, 200 manat, digər 200 manat və digər 700 manat. Bunlar kartdan imtina edilib müəyyən səbəblərdən. Bugün ailə bizim Kapital Banka yaxınlaşıbdır və problem artıq aradan qaldırılıb. Əgər imkan varsa, bizi izləyirsinizsə, həmin məbləği yenidən 30 durun karta. Mən sizdən çox xahiş edirəm. Və biz mobillə bağlı xatırlatmamızı izləyək, daha sonra isə atayla bibini işidəcəyik. 2003-cü ildə mənim bir oğlum dünyaya gəldi, özə Rusiyada. 2016-da başladı baxımın kim olmağa. Gətdim həkimlərdə, xeyir olmadı. 2017-ci ilin martın 11-də rəhmətə gitti.
İndiyə kimi də buna bir iğnə vurulmuyub. Gəlib bu həddi buluq vaxtına çatanda, indi bu yıxıldı. Evladımın birini itirmişəm, indi bunu istəmirəm, itirəm. Xalqımdan kömək istəyirəm. Mən sənə qorxma, möhkəm ol və səbirli ol deyirəm və deyirəm ki, çayləş yerində. Biz ona kömək eləməyə hazırıq. Hətta maddi dəstək olmaq istəyənlər də var. Mənim telefonum vasitəsində zəng elədilər. Abbas Şahinov yığıb deyib ki, lazım olsa ona qara ciyərimi verərəm. Bu cür insanlarımıza buradan bir alqış göndərək. Eşq olsun, halal olsun. Nə deyim? Nəticə itibara belə bir qərara gəldi ki, mobilin gəncliyini, ailəsini, ailədə yaşananları nəzərə alaraq mobilə düşünürəm ki, həkimli adına bir şans vermək lazımdır. Əməliyyat hansı ki, bəli, əməliyyat edərək, o şansı verək. Sizin bu həyəcanlı baxışlarınız, gözləntiləriniz qarşısında həqiqətən biz çox çalışdıq, baxdıq, elədir. Vallahi əlimə də baxalım, bir dəqiqə buz kimidir mənim əllərim. Muayenədən sonra əslində ananın uyğun olduğuna qərar verdik biz. Ana donurdur. Allahım, şükürlər olsun növbət. Biz mobil üçün həqiqətən də bu studiyada çox həyəcanlı, çox gərgin, çox təsirli anlar yaşamışıq birlikdə və bu işdə dediyimiz kimi sona qədər də birlikdə gedəcəyik inşallah. Mən ananı görmürəm, nəsə problem mi var, yoxsa zəhmət olmasa mikrofonu arzumamı? Ana prosto, biraz da naxışlamış deyin, bacım gəldi. Aydın, Allah şəfasını versin, o donordur, ona çox yaxşı baxmaq lazımdır ki, bütün xəstəliklərdən uzaq olsun, onu xüsusilə qorumaq lazımdır indi. Onun yerinə bibi gəlir, sizin bacınız. Məndən kiçik bacım bax budur. Biz 10 uşaqıq ailədə, 10 uşaq. 4 oğlan, 6 bacıyıq. Məndən kiçik bacım bax budur, gülülü. Mən o zaman bir bacı ilə başlayaq, sonra sizi eşidək. Hər halda bibi mobil üçün müraciət edir. Buyur, axşamınız xeyir. Mən sizə təşəkkür edirəm. Allah sizdən razı olsun. Azərbaycan xalqımdan razı olsun. Burada oturan münsiflərin hamısının qarşısında baş əyirəm. Azərbaycan qadını kimi, bir ana kimi. Siz mənim qardaşıma kömək əlinizi uzatdınız. Allah sizdən çox-çox razı olsun. Mənim qardaşım çox ağır bir dərddədir. Bu dərdi heç kim çəkə bilmir. Bilmirik. Üzümüz gülür, içimiz ağlayır. 4 ildir ağlayırıq. Yaramız sağalanda mobilin dərdi başladı. Sizdən kömək diləyirəm Azərbaycan xalqından. Mənim Azərbaycan xalqımın 47 oğlanları var. Qadınları var. Hamısından kömək istəyirəm. Vəzifəli şəxslərdən kömək istəyirəm. Nə bilim, yardım əlim mənim qardaşıma uzatsınlar. Mənim qardaşımın balasını qoymasınlar gitsin. Atanı arxasız qoymasınlar. Bacını qardaşsız qoymasınlar. Ananı oğulsuz qoymasınlar. Nə olar? Birin qara torpaq aldı sinəsini. Biz yazıq. Bizə kömək eləyin. Ehtiyacımız var köməyə, mobil həyata qayıtsın. Mən özüm Beyləqan rayonundanam, bilirsiniz. Özüm Ağdam rayonuna gəlin köçmüşəm. Mən Ağdamlılardan, İsmailbəyli kəndindən, Ağdamın yaxşı oğlanlarından, hamısından, Azərbaycanımın hər bir yeri gözəldir. Hamısından dəstək istəyirəm. Kömək eləsinlər mənim qardaşımın balasına. Yazıqdır mənim qardaşımın balası. Hamınıza Allah kömək olsun. Hamınızdan razıyıq. Hamınız sizə
Hamı sizə borçluyuq. Bir ana kimi, bir bacı kimi, qardaşımın bu studiyada hər qardaşımın çıxışını görəndə mən 10 dəfə deyirəm başların ölsün qardaş. Ona dözə bilmirəm. Altımız da ona qurban olaq. Altı bacının altısı da ona qurban olsun. Onun o cürə oturuşun qəbul eləyə bilmirəm. And olsun Allaha. Amma o evladı üçün mübarizə aparır. Aparır. Kömək əlinizi uzadın bizə. Hamımızın qarşısında baş əyirəm. Yalvarıram sizə Lalə xanım. Sizi Allah bizə göndərdi. Allahın qarşısında baş əyirəm ki, nə yaxşı sizi bizə göndərdi. Mobili bizdən aralamayın. Biz mobillə nəfəs alırıq. Hər gün gedirəm qapılarında qonşuyam. Gəzirəm, deyirəm, ay Allah, mobili bu qapıdan əksik eləməginə mənim ürəyim partlayıb ölərəm. Ölərəm Allah haqqı, Lalə xanım. Biz ok getənə qardaşımın həyri olmağını istəmərəm. Mənim qardaşım ok getənə yaxşı oğlanı olub ki, onu mən o cürə oturuşun qəbul eləyə bilmirəm. Kömək istəyirəm sizdən, qarşınızda baş əyirəm. Sizi dünyaya gətirən ananın əllərindən öpürəm. Azərbaycan xalqıma qurban olum, qoymasın mobili bizdən alsın qara torpaq. Mən bütün xalqımla, Beyləqanla, Tatarlar kəndindən, mobilin oxuduğu məktəbdən, 3 nömrəli məktəbin direktoru, müəllimləri, sinif rəhbəri, şagirdləri, hamısı sizə təşəkkür. Ma dedilər, bizim sözümüzü onlara çatır. Hamımız mobilə dəstəyik. Qonşuda məhəllədə oynadıqları uşaqların hamısı ma gəlib deyirlər, Lalə xaliyə deyinə mobili tezliklə qutarsın, bizə göndərsin. Biz onunla oynamaq istəyirik. And olsun Allaha, Lalə xanım. Məhlə, qonşularım, hamısı bilib ki, gəlirəm. Hamısı sizə dua eləyir. Sağ olsunlar. Mənim qardaşımın balasını qoymayın. Mənim qardaşımın göyçək balası, Kənan kimi oğlan, pəhləman kimi oğlan getdi əlimizdən. Onu qaytara bilmədik. Heç olmasa mobili qoymayaq. Mən bir daha xatırlatma edim, bizə yeni qoşulan izləyicilər varsa, Rəhman müəllim də məlumatlı olsun. Kənan dedikləri mobilin digər qardaşıdır. Mobil yaşda olanda bu xəstəlik baş qaldırıb və dünyasını dəyişib. İndi mobil həmin yaşdadır, eyni vəziyyət yaranır. Əgər vaxtında müdaxilə etməzsək, dilə belə gətirmək istəmirəm. Nəticəsi çox pis ola bilər. Biz ona görə bütün gücləri səfərbər edirik və xeyirxah insanları yardıma yenə səsləyirəm. Yenə deyirəm, bugün cümə günüdür, bugün gül ətirli cümədir. Deyirlər ki, gül dərib verənin əlində hər zaman gülün iyisi qalar. İnanın ki, yaxşılıq elənənin də həyatından ömrü boyu yaxşılıq iyisi gələr. Mən inanıram ki, bugün edəcəyiniz yaxşılıq həyatı boyu sizə mükafat olaraq qayıdacaq. Bəlkə elə Arzuman kişinin bacısı deyir, o qədər yaxşılıqlar idi. Bəlkə bugün həqiqətən də təsir dairəsinə gəlib çıxması etdiyi yaxşılıqların nəticəsidir. Mən bir Arzuman kişini bir daha eşitdim. Ölməyinə razı olaram, qardaşım, bir də elə oturmağına razı olmaram. Yenə deyirəm, qardaş mübarizədədir. Mənim qardaşım elə olan olmayıb. Tamam, biz o zaman reklam fasiləsində... Kömək istəyirəm Azərbaycan xalqından. Ayrılırıq. Sizə qurban olum, qoymayın mobili, qara torpaq döşün alsın. Əmi qardaş oğlunu, qardaş oğlu isə əmini ittiham eləyir. Qohumlar arasında yaranan mübahisə necə nəticələnəcək? Birazdan. ...34 yaşlı Məhəbbət övladlarından imtina eləyir. O övladlar mənim deyiləm. DNT analizi tələb eləyən Məhəbbətin ittihamlarına həyat yoldaşının cavabı nə olacaq? Birazdan.
Nəsir dairəsi davam edir və mən istəyirəm sponsorlarımıza təşəkkür edək. Daha sonra yenə də müraciətlərimizi eşidək. Atanın deyəcəkləri var və sponsorlar bizim daimi dostlarımızdır. Onlardan biri sədaqəti, vəfası ilə fərqlənən və insanları düşünərək, yenə deyirəm, yardımsevər xanımda tez-tez aksiyalar keçirən Günay Əliyevadır və o deyir ki, ömürlük eynəklərlə vidalaşmaq üçün tam bir zamandır. Gəlin bu eynəklərdən xilas olun. Bunun üçün də artıq 15 yanvardan başlayan və 15 fevrala qədər davam edəcək ən son lazer texnologiyası ilə eksimer lazer əməliyyatlarını həyata keçirir və qiymətdə də endirim edir. 999 manata edəcək bütün bunları. Əzizlərim, bu şansı əldən verməyin deyirəm. Çünki bununla bitməyəcək. Baxın, əməliyyatdan sonra dərmanlar var. Gəlir elə bəzən əməliyyatın öz qiymətinə başa gəlir insana. Əməliyyatdan sonraki bütün dərmanlar 2 ay həkimin qəbuluna gəlib gedəcəksiniz. Bütün bunlar da pulsuz olacaq. Yenə də deyirəm, bu aksiya məhz sizin üçündür. Bundan faydalanmağa tələsin. Psixoloji xidmət reabilitasiya mərkəzinin uşaq psixologiya bölməsi ən sevdiyim tam ödənişsiz günü elan edir. Özlə düz yanvarın 31-inə kimi 18 yaşa qədər olan uşaq və yeniyetmələrin psixodiagnostik dəyərləndirməsini həyata keçirəcəklər. Amma yararlanmaq üçün mütləq bu nömrələrdən qeydiyyatdan keçmək önəmlidir. Əgər övladınızda autizmdir, davranış pozuntusudur varsa, qorxusu çoxdursa, səbəbsiz yerə olur, uşaqdır, görürsən ki, ağlayır və yaxud tam əksinə gülür, çox aqressivdirsə, bilirsiniz, axır vaxtı valideynlərin ən çox şikayət etdiyi dərs oxumur, planşetdən, telefondan asılı qalıbdır. Bütün bu kimi problemləriniz varsa, o zaman bu aksiya əsl sizin üçündür, evladlarınızı aparın deyirik. Mingəçevir sakinlərinə üzümüzü buradan tuturuq, əziz Nur şəhərinin sakinləri. 22 yanvar tarixində İstanbul və Ankara universitetlərində endokrin cərrahiyə üzrə ixtisaslaşmış Real Hospital Trioid Metabolizm Mərkəzinin rəhbəri olan Azər Hümmətov sizə yanınıza gələcək və sizi qəbul edəcək. Mən istəyirəm, deyim ki, qalxana bənzər vəzdir, bilirsiniz, zobdur, düyündür və yaxud qalxana bənzər ətraf vəzi xəstəliklərinin müayinəsi olsun, uzi müayinəsi, şəxsən özü həyata keçirir, müalicəsi olsun, artıq çəki metabolik sindrom, piyilənmə, digər endokrin vəzlərin və bütün tiroid xəstəliklərinin diaqnostikasını və müalicəsini aparacaq. Odur ki, bu fürsətdən istifadə edin deyirəm və bugün ağır xəstəsi olduğu üçün bizim aramızda yoxdur. Bizim həkimlərimiz işinə bu qədər məsuliyyətlə yanaşırlar. Öz xəstəsinin yanındadır. Gastroenteroloq, hepatoloq doktor Nazlı Qasımova Ankara Ağçıtəpə xəstəxanasında, İstanbul Marmara Eğitim Araşdırma xəstəxanasında ixtisaslaşıb. Onun tərəfindən mədə bağırsaq, qaraciyər, öd kisəsi və mədəaltı vəzin bütün növ xəstəliklərindən, o cümlədən də hepatit viruslarından əziyyət çəkənlərin müayinə və müalicəsi aparılır. Mən Nazlı xanıma təşəkkür edirəm. Onun Gəncədə bir aksiyası oldu. Görüntülərimiz var, amma özü gələndə təqdim edərik inşallah deyirəm. Buradan bir daha bütün gəncəllərimizi də salamlayıram. Təşəkkür edirəm diqqət üçün və mən istəyirəm bizim polisimizdən bizə məktub gəlib. İtkin düşənlərimiz var. Onların axtarışı ilə bağlı şəkilləri ekrana gətirək zəhmət olmasa. Baxın, bu gözəl göyçək qızımız Elvira Mərdan qızı Ağayevadır. Və mən istəyirəm Elvira haqqında məlumat verim. Deməli, onun bacısı polisə müraciət edib oktyabrın 11-də 2021-ci il tarixində qızımız yaşadığı ünvandan çıxaraq naməlum istiqamətə gedib və itkin düşüb. Ağayeva Elvira Mərdən qızının əlamətlərini sadalamaq istəyirəm. Boyu 1 metr 65 santıdır, ağ bənizdir, kök bədən quruluşludur, gözlərinin rəngi şabalıdır, saçları qəhvəyi rəngli olmaqla uzundur. Dişləri ağ və özününküdür, xüsusi əlaməti yoxdur və təbii ki, biz onun izinə düşmək niyyətindəyik. Əgər görən varsa aranızda, düzdür, yenə deyirəm, o qədər də qısa zaman deyil, 2 aya yaxındır ki, adam itkin düşüb. Görən varsa, tanıyan varsa, bilən varsa, çox xahiş edəcəm ki, bizim qaynar xətt nömrələrimizlə əlaqə saxlasınlar. 050-261-36-66, 012-404-31-17-dir qaynar xətt nömrələrimiz. Amma dediyim kimi, polisimizdən bizə 2 məktub daxil olub. Digər qızımız da, valla bu gözəl göçək qızlar indi haradadır, mən bilmirəm. İnşallah, ilk ümidim odur ki, yaşayırlar.
və özləri evi tərk ediblər. Buna çox ümid etmək istəyirəm. Çünki məhz sözü gedən qızımız barəsində mənim eşitdiyim budur ki, söhbət Jalə İrşən qızı Əsədovadan gedir. İkinci dəfədir evi tərk edir. Birinci dəfə rəfiqəsi gilə gedib rayona. Oradan polis tapıb geri gətirib. Mən buradan yenə səslənirəm. Əgər bizim Jalə, sən özün məni izləyirsənsə və yaxud kimsə onun rəfiqəsi gildədirsə, kimsə yaxınlardan izləyirsə, onun yerini bilirsə, qaynar xəttimizə zəng eləyin, nə kimi problem var deyin. Biz də, bax, təsir dairəsi olaraq mən özüm də sizin yanınızdayım, sizi eşitməyə hazıram. Yetər ki, bizə bir alo deyin, biz bilək ki, siz sağ-salamatsınız. Və bu qızımız da 21-i 6-cı ayda. 2021-ci ildə, iyun ayının 21-də saat 8-də yaşadığı ünvandan çıxaraq naməlum istiqamətə gedib və bir daha da evə qayıtmayıb. Təxminən, bəli, bir ilə yaxın bir zamandır. Mən onun da əlamətlərini demək istəyirəm. Boyları eynidir, 1 metr 65 santimetr, çəkisi 50 kilodur. Təbii ki, arıq bədən quruluşlu bir xanımdır. Sarı, qara rəngli saçları, qəhvəyi rəngli gözləri var. Onun başqa fərqləndirici əlaməti yoxdur yazırlar. Və sonuncu dəfə evdən getdikdə onun əynində qara rəngli kofta, cins şalvar, əlində isə sumka olub, çanta olub. Və təbii ki, buyurun. Yaşı mən sizə deyim. Bir dəqiqə. Çoxalır və bunlar psixoloji problemlər. Biri 2000-ci il təvəllüdlüdür, bu sonuncu qızımız. Aha. 22 yaş ondadır. Digərinin təvəllüdü isə təəssüf ki, burada qeyd olunmayıb. Hər halda o da o yaşdadır. Burada vurguladınız ki, ikinci dəfə olub. Əslində, bunlar təkrar-təkrar olursa və ailə bunu müşahidə edirsə, bunun adı diaqnoza davranış pozuntusu qoyulur və xüsusi reabilitasiyada keçməlidir bu şəxslər. Və davranış pozuntusunun da iki növü var. 10 yaşdan qabaq yaranmış davranış pozuntusu və sonra. Sonra yaranmışlar nisbətən psixokorreksiyada daha rahat olur. 10 yaşdan öncəki də mütləq şəkildə psixoloji yardım almalıdır. Bir də var qarışıq tipi, naməlum olan. Amma yenə də burada ilkin olaraq xanımlar tapılmalıdır ki, sonrakı yardım da göstərilə bilsin. Əlbəttə, mən ona görə bir daha buradan üzümü tuturam, yenə deyirəm, ola bilər ki, qızlarımız özü bizi izləyir, ola bilər ki, onların o, tək ki, onlar həyatda olsunlar, tək ki, yaşamış olsunlar, bizlə əlaqə saxlasınlar və təbii ki, biz onlara arzu və istəklərinin yerinə yetməsində də yardımcı olarıq. Çünki, yenə deyirəm, balalarımızdan biri artıq ikinci dəfədir ki, yəni, bu iki xanımın itkin düşməyi, buradan onlara bir müraciət edək ki, bəlkə sizə evdə ailə şiddət göstərilir və yaxud ailə münaqişəsi var, sizə hansısa bir təhdid var. Buyurun, bizi dinləyirsinizsə, müraciət edin, gəlin bura, sizin də o problemləri bir aydınlıq gətirək. Lazımdırsa, hüquqi, psixoloji, digər dəstəkləri verir. Üzr, Amil mənim, amma fikir verirsə, hüquq mühafizə orqanlarında özləri müraciət etməyiblər. Burada mən özüm psixoloji yardımda da çox vaxt görürəm. Bəzi yaşlar var ki, sanki daha çox azadlığı çox istəyərək və bəzən də təsir altına düşərək bu olunur. Və bundan qabaqki verilişlərdə də vurgulamışdı o sosial şəbəkə təsirlərin. Son dönəmlərdə mən TikTokun təsirini hətta artıq çox görürəm gənclərə, adətən 12 yaşdan üzrə. Təcrübədən 1-2 məsələn deyim bu hallarda. Olur evdə, bir də baxs, ana, ata tərəfindən və qardaşdan başqa şeylərə təhrikə olunur belə xanımlar. Bunlar da çarəni evdən qaçmaqda görürlər. Əgər belə bir şeylər varsa müraciət etsinlər, biz dəstək olalım. Baxın, mən ona görə deyirəm ki, biz də yanınızdayıq, vəkilimiz də deyir sizin yanınızdadır. Təbii ki, hər kəsin öz haqqı, hüququ vardır və onu qorumaq üçün öz yardım əlini uzadır. Bizi izləyirsinizsə, bu nömrələrə yenə deyirəm, zəng edin, ekranda görürsünüz. Və Arzuman müəllimi dinləyək. Mən əslində telefonda məbləğə baxmaq istəyirəm, amma setdə bir durğunluq var. Burada oturan heyət üzvlərinə təşəkkürümü bildirirəm. Mən bütün Azərbaycan xalqımdan kömək istəyirəm. Mənim balama yazığınız gəlsin. Mən üçün bu ikinci balamdır, mənim belə düşüb. Allah heç kəfarma da göstərməsin bu günü. Xahiş edirəm bütün millətimlə, Azərbaycanın xalqımdan, oğlanlarından, qadınlarından, qızlarından, uşaqlarından, böyüklərdən mənim balama kömək eləyin. Bütün xarici ölkələrdə yaşayan azərbaycanlarımızdan, Rusiyada olan azərbaycanlarımızdan kömək istəyirəm. Xahiş edirəm,
mobilə kömək eləyin. Bu mənim ikinci dərdimdir. Belə günü heç kim kəfarmada mən istəmirəm, arzulayam. Allah hamıza can sağlığı versin. Gözləyirəm sizin köməyinizi. Mənim qardaşımın balasına kömək olsun. Bir manat da bizə ehtiyac açdı. Nə olar, mobil həyatdan getməsin. Lala xanım. İnşallah. Bir var nəysə bir hadisə olan. Deyərlər ki, filankəsin oğlu nəysə avariya düşdü, öldü. Bir var. İki dənə evladıyım, ölümün gözü yesin. 15 yaş gələcək, balam öləcək. Buna heç kim düzə bilmir. Biz ana, baha baha ürəyimiz yalan. Mobilin yanında o çox diqqətlən qulaq asır hamıya. Biraz da... O qətənə bunu anlatmışıq ki. Bəli. Həkim Sadəyev, yaxşı olasın. Mobil özü də burdadır. Biraz onun da təsirimiz çox olur, həyəcanlana bilər. Biraz özü topalıyın. İnşallah ki, bu yardım əlində uzadacaq bütün... Mobil də məktəbə getmək istəyir. Küçədə uşaqlar oynayır. İnşallah oynayacaq. Hamısı oynayır, bu durub dalınca baxır. Getmək istəyir, qoymuruq. Ürəyimiz partlayır. Kömək eləyin Azərbaycan xalqı. Sizdən xahiş edirik. Ana kimi xahiş edirəm. Bacı kimi xahiş edirəm. Diz tökürəm qarşınızda, millətimin qarşısında. Ay bacım, qurban olum. Özü belə darıxdırma. Sənin o yalvarışlı müraciətlərini milyonlar eşidir. O milyonların içində imkanlı olanlar, insanlar var. Biz onlara müraciət edirik. Xahiş edirik. Azərbaycanlı balasına dayaq olaq. Həyatla mübarizədədir. Çox xahiş edirik sizdən. O elə bir bəladır ki, o xanımın müraciətini, o balanın atasının müraciətini yerdə qoymayaq. Mənim özümün də şəxsən bir neçə imkanlı dostum var. Mən buradan gedəndən sonra onlarla telefon bağlantısı edib, mən özüm də onlardan xahiş edəcəm. Bu karta imkan dairəsində pul yüklənilməlidir. O uşaq, o cavan belə qalmamalıdır. Həyatla mücadilə edir bu dəqiqə o. Qurban olum sizə, kömək etmək lazımdır. Kömək etmək lazımdır. Qurların yolunda. Axırda dirənif da. Rəhim eləyin, mənim qardaşımın balasını qoymayın, geçsin. Əgər o geçsə, o yaşaya bilməz. Əslində... Yalvarıram sizə, Azərbaycan xalqım, vətənim, ağdamım, belə qanım, bütün işğaldan azad olan Azərbaycanımın rayonları, hamınız mənim balama kömək edir. Birim, balasının biri mənim uşağımla yaşıdıydı, indi əskəriyə gedir. Sağ salamat geri dönsün inşallah, Allah üstə olsun. Bu da olsaydı, o da gedir. İndi də bu, kömək eləyin bizə. Gedəcək, baxın, mən Arzuman müəllimin bura gəldiyi ilk günü də xatırlayıram. İndiki kimi yadımdadır və indi görünüşünə baxıram. Sanki insan mənim gözümün önündə hər gün qocalır. Və hər gün geri gedir. Bu ata bir evladı dünyasını dəyişənə qədər əslində varını yoxunu qurban edib. İkinci evladı üçün də edərdi, olsaydı. İş orasındadır ki, artıq birincidə bütün maddiyyat xərcləndiyi üçün indi maddi imkan yoxdur. Mənəvi çox güclü atadır, mən onu görürəm. İndi, bacı, valla bir il yarımdır ki, iki ildir paçdım onun həkimlərlə mən. Elə bir günə ki, qabağa durmuşam, Allah haqqı. Bilirəm, mənim ona zərrə şübhəm də yoxdur. İnsan ona görə... hardasa tükənir. Yeri gələndə mənəvi də tükənmə olur insanda, Lalə xanım. Amma biz, Nailə xanım, sizin arxanızda oturan bir axsaçlı anamız var. Bu dəqiqə əlin açıb dua edirdi. Mən inanıram ki, o anaların duaları yardım edəcək ki, bu mənəvi güc bitməz. O ana inanırsınız, bura gələndən, studiyaya gələndən, mobili görəndən hər gün o xanım Allaha dua edir. Yəni, bayaq da göz yaşlarını hiç saxlaya bilmədi. Biz dünən burada hüzünlü bir gün xüsusi buraxılış keçdi verilişin.
inanırsınız, deyir ki, evdə deyir, 3 saat oturmuşam televizorun qarşısında, deyir, verilişə baxıb, deyir, ağlamışam. Özünün də qızı xəstəymiş, o vaxtı mitinglərdə zadda olub. Ana belə biraz dərdinə açdı, danışdı. Çox pis oldu mən də sözün açığı. Amma bilirəm ki, ağbirçəkli analarımız var televizorun qarşısında oturublar. Onların ola bilər pulu olmasın, amma onların duaları keçərli ola bilər. Dərd görən analar var ki, ağ saçlı, ağ birçək analarımız, onların duaları keçərli ola bilər. Hər gün dizim atıram yerə, ay çıxandı, əzən çalandı, dizim atıram yerə. Saatlarla Allaha yalvarıram, Allah haqqı. Saatlarla yalvarıram. Deyirəm, ay Allah, mobinə qıyma günən. Mobinin atası. Mən bizə baxanlara bir şey demək istəyirəm ki, yəni çünki Lalə xanım qeyd edir onu ki, yəni bu təcil olunmalıdır. Yəni bilin, mobil üçün edəcəyiniz hər bir manatın və nə qədər tez bunu edəcəksə o qədər lazımdır. Çünki mobilin o xəstəliyi onun belə desək beyin fəaliyyətini pozur, onun yerişi, davranışı, digər məsələlərə mənfi təsir edir. Ona görə nə qədər tez əməliyyat olunsa o qədər yaxşıdır. Bir onu deyim ki, mobili Allah Teala bura ona görə gətirib çıxartdı ki, yəni bu sınaq dövrüdür. Yəni hamının ona dəstəyini, yəni bilin, hər bir edilən yaxşı əməlin hədiyyəsi Allah tərəfindən cənnət olur. Yəni ona görə biz o mobili kömək edib, paylaşmalıyıq. Hər bir vasitələrdən, hər birimiz, bütün dünya Azərbaycanlılara mən müraciət edirəm. Hər birimiz bir manat ödəsək, mobil kimi bir neçə insanın bu xəstəlikdən biz qutara bilərik, həyata qaytara bilərik. Mobil Azərbaycan xalqının və dövlətinə layiqli xidmət edəcək bir gənc olacaqdır. Mobil, yəni onu biz həyatına, təhsilinə qaytaraq. Bu evin çırağıdır. Bu bəli. Ailənin gələcəyidir. Ailənin, nəslin davamçısıdır. Evimizin huzuru yoxdur. Əgər mənim qardaşımın evində sönüksə, mənim 100 dənə nəyim olsun, maaş nədir? Mənim qardaşım balasının üzünə baxa-baxa qocalır. Lalə xanım, Nalə xanım, çox ağır dərddəyik biz. Allah yardımçımız olsun. Köməyinizə ehtiyacımız var. Buracan gəlib çıxmışsınız və Allah köməkliyinə. Məhz bu elə Allahın köməkidir sizə ki, bura çıxmışsınız, gəldiniz bu verilişə. Ananın donor olması, sonradan həkimin deməsi ki, əməliyyata götürəcəm və demək olar hər şey yavaş-yavaş yolunu tapır. Və ona görə biraz da səbirli olun inşallah ki, və buradan da bizim bütün tanışlara, kimlərin ki imkanı var, səslənirik, kömək etsin bu ailəyə. Və inşallah, yəni son etapdır, burada da biraz səbirli olun, inşallah əməliyyatdan sonra da təzdən reabilitasiyasını, psixoloji yardımın da tam təmənnası biz də yerinə keçirərik. Hələ inşallah ki, bu əməliyyat yerinə yetirilsin, uğurlu olsun və hər birimiz mobilin belə deyək artıq rahat halın görək. Sağ salamat, beylə qana geçsəm, Malə xanım. Bəlkəm də, nə bilim, millətinə qayırır. Mənim heç şübhəm yoxdur. Baxın, bütün beylə qanlılara burdan salam olsun. Onların necə mərd, ürəyi açıq, əli açıq insanlar olduğunu mən çox yaxşı bilirəm. Beyləqana tez-tez gedirəm çünki. Və sizi əmin etmək istəyirəm ki, bütün insanlar necəsə bir formada yardım etməyə çalışırlar. Bizim bir oğlumuz var, o telefon bağlantısındadır. Mən indi onu salamlayacağım, amma bu oğlu haqqında mən həmişə bunu deyirəm. Deyirəm ki, sən çox sağ ol, bala. Yaxşı ki, vətənimin sənin kimi oğulları var. Bu oğlumuz bizim Qarabağ qazisidir. Bu oğlumuz 44 günlük vətən müharibəsi dönəmində vətənə borcunu yetərincə veribdir. Amma insanlıq borcu da yenə onu buraxmır. Gücü nəyə çatır? Nəyə ki, burdan açıq elan etmirik? 20 manat, 30 manat, bəzən 10 manat. Amma o insani borcunu hər dəfə yerinə yetirir. Nicat, səni salamlayıram və sənə çox təşəkkür edirəm. Salam Ayla xanım, hər vaxtınız xeyir. Hər vaxtın xeyir, qardaş. Sizi və Elişə tamaşaçıları salamlayıram. Mən Azərbaycan xalqına burdan müraciət etmək istəyirəm ki, mobilə kömək olaq, dəstək olaq. Biz maşınımızı bir ay gec ala bilərik, telefonumuzu bir ay gec ala bilərik, amma mobilə yardım etməliyik, kömək etməliyik. Biz 9 milyonluq Azərbaycan xalqıyıq. Biz hər birimiz
2 manatdan, 3 manatdan, 5 manatdan o karta pul vursaq, mən ona əminliklə deyirəm, biz bir əxtiyə, 2 əxtiyə mobilin müalicəsi üçün ayrılmış pulu yığıb hazırlayıb başa çatdıra bilərik. Və mən burada mobilə deyirəm, mobil ümidlərini itirmə, inşallah hər şey daha yaxşı olacaq. Valə xanım, mən özüm səhər bankdan pulumu çəkib 100 manat mobilə yardım edəcəm. Çox təşəkkür edirəm sənə. Allah Allah səndən razı olsun, qardaşım. Səbuhidə də 30 manat yardım etmişdi. Mobil, eşitdinmi sənə dediklərini? Bu bizim Qarabağ qazimizdir. Topu tüfəngi görmüş, düşmən görmüş oğuldur. Deyir ki, möhkəm dur, cəsarətli ol, hər şey çox yaxşı olacaq. Sözün var mı qazimizə? Çox sağ ol deyirsən. Necat, mobilin və təbii ki, inanıram ki, ekran önündəki hər kəsin də sənə bir təşəkkürü var. O alqışlar da sənin üçün idi. Sağ ol, qardaş, var ol, qardaş. Allah sənin kimi oğullardan razı olsun. Hələ-hələ sən borcunu həqiqətən də artıqlaması ilə ödəmiş bir oğulsan. Yenə deyirəm, valla kimin haqqında danışırıq, adamı yanımızda görürük. Çox təşəkkür edirəm. Necə ki, lazım olanda düşmən qarşısında görmüşdü o oğulları. Və bizim bir telefon bağlantımız da olacaq. Tamam, mən istəyirəm polisimizin axtardığı yeniyetmələr haqqında bir də məlumat verim. Ekranda gördüyünüz Elvira Mərdan qızı Ağayevadır. Gənc, həqiqətən də bu cür gənc xanım. Ya mən, amma bunu bir də deyirəm, kəş ki həyatda olsalar. Çünki ağlımıza başqa fikirlər də gəlir. Amma əksər vaxtı bu cür qızlarımız evdən qaçmış olurlar. Yəni, özləri bilərəkdən hansısa bir ünvana gedə bilirlər. Mən ümid edirəm ki, bu qızlar bizim çağırışımızı eşidəcəklər, bizlə əlaqə saxlayacaqlar və biz onların haqlarını, hüquqlarını yardım edərək, bərpa edəcəyik və lazım olarsa da işlə də sizi təmin edərik. Əzim, mən bilmirəm siz nə istəyirsiniz, amma nə istəyirsinizsə bir bizə alo deyin, biz sizə yardım edəcəyik istənilən halda. Yetər ki, yerinizi, yurdunuzu bilək. Gözü yolda olan analarınız var. Ana bəlkə də sevdiyindən nəyisə sizə qadağa qoya bilər. Və mən istəyirəm elə analardan danışmışkən neçə vaxtdır burada mübarizə aparan ana haqqında da məlumat verim. Mən neçə gündür videonu deyirdim. Artıq video hazırdır. Xəbərlərdən qaydandan sonra bu videonu izləyə biləcəksiniz. Yenə deyirəm, vəkilimiz də Şirvandan qayıdıb. Əlində yeni-yeni və isti-isti məlumatlar var. Onları da bizlə bölüşəcək. Diqqətiniz bizdə olsun. Sənədsiz üç gənc yenidən təsir dairəsində. Onları yenidən studiyamıza hansı səbəb gətirdi? Birazdan. Mübahisəli evlə bağlı yeni məqamlar üzə çıxdı. Əmi qardaşoğlunu, qardaşoğlu isə əmini ittiham eləyir. Qohumlar arasında yaranan mübahisə necə nəticələnəcək? Birazdan. Təsir dairəsi davam edir, xəbərləri izlədik. Əslində, mənim də aldığım xəbərlər var. Bu, məni çox üzür. Bir qədər sonra bunun hamısı barədə əziz tamaşaçılarımız sizinlə bölüşəcəm. Amma mən istəyirəm ki, İman, sən də zəhmət olmasa yaxınlaş, Rafiq də yaxınlaşsın və Məhəbbət də yaxınlaşsın. Zəhmət olmasa, hər birinizi dəvət edirəm, gəlin. Və buradan vurgulamaq istəyirəm ki, biz bütün bu gənc igid oğullarımızla bağlı müzakirələri apardıqdan sonra Şurayla da bağlı bizim bugün açıqlayacaqlarımız olacaq, yayımlayacağımız video olacaq. Bir qədər sonra sponsorlarımıza təşəkkür edək. Demək ki,
Bilirsiniz ki, bizim sponsorlarımız arasında Baku Medical Plaza'da yerleşen Sonsuzluq Mərkəzi də var. Və uzun illər, baxın, bizə o qədər telefon zəngləri gəlir ki, o qədər göz yaşı içində evlat sahibi olmaq istəyən valideynlər var ki, təbii ki, imkanımız çatdığı qədər Sonsuzluq Mərkəzinə yönəldirik. Amma mən buradan hər birinizə səslənirəm ki, siz özünüz də gedin, yaxınlaşın, bilirəm deyə bilərsiniz ki, maddiyat buna imkan vermir. Bu aydındır, amma onlar sizi pulsuz qəbul edəcəklər. Müayinə və müəyyən, hətta uzi müayinəsi belə pulsuzdur. Daha sonra artıq ödənişli etaplar başlayır. Bu məqamda çalışacaq ki, gücümüz çatdığı qədər növbəli vəziyyətdə sizin yanınızda olaq. Amma buna qədər bu qapı hər birinizin üzünə açıqdır. Allahım heç bir evdən körpə səsini əskik etməsin deyirik. Və unutmayın, olmadı, olmayacaq demək deyil. Cəlaləddin Örnək, onun bütün komandası Sərdar Çelik bizimlə birlikdə olur. Sizin yolunuzu gözləyirlər. Gəlin, sınayın, mütləq ki, olacaq deyirlər. Amma inşallah, elə ki, evlad oldu, ananın gözü balasında olar. Və ilk dəyişikliyi də evladın da ana hiss edər. Əgər görsəniz ki, hər hansı bir nevroloji problemi hiss edirsiniz, o zaman dərhal həyəcan təbili çalmaq lazımdır. Çünki bunun gələcəkdə fəsadları daha ağır ola bilər. Bu yolda sizə uşaq sinir və metabolik xəstəliklər uzmanımız Dr. Günel Ümit yardımcı ola bilər. Epilepsiyadır, autizm spektr pozğunluğudur, əqli gerilikdir, nitq inkişafının geriliyidir, yuxu pozğunluğudur, uşaqlarda baş ağrılardır, baş dönmələridir, vəzələ zəifliyidir və s. kimi. İstənilən nevroloji xəstəliklər laborator və cihaz müayinələri vasitəsilə beynəlxalq diaqnostika edilir və müalicəsi aparılır. Onu da qeyd etmək istəyirəm ki, Günel xanımımız bizim hər zaman vurguladığım kimi xarici bir təcrübədir, uzun illər xaricdə təhsil alıb, işləyib, çalışıb və bugün vətənimizdədir, öz balalarımız üçün xidmət göstərir. Əziz analar, siz də bu fürsəti əldən verməyin deyirik. Və xatırlayırsınızsa, veriliş başlayar-başlamaz, mən bir məbləği deyim, daha sonra keçim digər xəbərlərə görək mobilimiz üçün nə qədər vəsait yığılıb. Biz veriliş başlayanda 23.615 demişdik. $24,715. Amma yenə də davam edək. Mən bilirəm ki, məbləqlər çox otuzdurulur. Hətta az öncə vurguladığım kimi yardımsevərimiz Günay xanım Əliyeva da məbləq otuzdurmaq istəyib, sadəcə ləğv etmə gəlib. Bəzi məbləqlər ləğv edilir. Yəqin ki, kartda yüklənmə gedir və yaxud şəbəkədə hansısa bir problem var. Çünki baxmayaraq ki, bu qədər yaxşı qəlbli insanlarımız var. Nə edək ki, içdə mütləq nankörlər çıxacaq. Yəni, biz bundan heç bir halda yaxamızı qutara bilmirik. Biz bu qədər buradan çağırış edirik. Ana neçə gündür burada gözyaşı tökür. Ata bükülüb oturub. O mobilin sarı rəngindən utanın heç olmasa deyirəm. Başqa heç nə deməyəcəm. Bu kartda ki, bu nömrəni görürlər, hardansa ödəniş eləmək istəyirlər. Bu nömrəni yazırlar ki, o ödənişlər bu kartdan çıxılsın. Bəli, bəli, bəli. Və bizə də tez-tez PIN kodunu bilmədikləri üçün bunu edə bilmirlər. Mən ona ad verə bilmirəm. Əlbəttə, vicdansız. Biz burada mübarizə aparırıq, onun sağlamlığını həyata qaytarmaq istəyir. Siz də ondan uğurluq edirsiniz. Hüquq mühafizə orqanları dərhal onu biləcəkdir. Müraciət edirəm mən burada, hüquq mühafizə orqanları. Bilin, o kiber cinayətkarlıqdır. Vətəndaşın beləcə əmlakı ona məxsus olan pulu sən oğurlamaqsın. Hər kimsənsə artıq dayan, hər kimsənsə artıq dayan. Biz bu barədə kim və ya kimlər... Onu da unutmasın. Bəli, dayan burada. Çünki biz artıq bankla da danışdıq, mən reklam fasiləsində zəng etdim. Onsuz da sən bunu çəkə bilməyəcəksən. Yəqin alqı-satqı eləyir onunla. Yəqin ki, bir ödənişlər etmək istəyir. Sadəcə pini, hətta kart bloklanıb belə, o qədər ki, cəhd göstərib dayanmadan. Bunu yığın, bəlkə tutar, bunu yığar, bəlkə tutar deyə. Burada dayan, yenə deyirəm. Çünki vəkilimiz də hüquq mühafizə orqanlarına da müraciət etdi. Səni axtarıb tapacaq. Və amma siz göndərməyə davam edin. Çünki biz
sorğu göndəriblər bank əməkdaşları. Yenə deyirəm, mən xahiş etdim onlardan. İmtina olunan məbləğləri də çalışacağıq ki, geri alaq. Kim ki 30 durmaq istəyir, amma ləğv gəlir. Ona görə bizlə birlikdə olun, davam edin bu məbləğləri yatızdırma. Bütün bunlara baxmayaraq, yenə deyirəm, problem var, amma yenə də artıq məbləğ böyüdü. Və axtarmaqdan demişkən, bir də Xəzərə gəlib naxt şəkildə də verə bilərsiniz. Necə ki, o gün balaca ürək, özü balaca ürək geniş oğlumuz gəldi, etdi bunu. Bunu da edə bilərsiniz. Axtarmaq demiş, yadımdan çıxmamış, bunu da deyim, qonaqlarımıza keçək. Az öncə iki qızımızın şəklini verirdik, xatırlayırsınız. Bəli, elə tam üstünə basınız. Mən xahiş edirəm əməkdaşlarımızdan, reklam fasiləsiydi, danışdım, sizə deyə bilmədim. Elə canlı efirdən deyim, gizlimiz yox, saxlığımız yox. Bu xanımın şəklini yığışdırın, bir daha da verməyin. Elvira Mərdan qızı Ağayevanı. Niyə? Onunla bağlı studiyamıza zəng gəldi artıq, qaynar xəttimizə daha doğrusu. Mən xəbər fasiləsində yuxarı qalxmışdıq. Demək, zəng gəlib, bacısı zəng edib. Deyir ki, bizim qızımızı axtarmayın, şəkli oradan çıxarın, biz özümüz axtarıq. Deyirəm ki, əgər narahatsınızsa, gördünüzmü sizə necə tez gəldi, çatdı? Ona da ya yeri bilinir və yaxud da, İçəridə, bəli, ailə daxili məsələdir. Onlar başa düşür ki, hansısa məsələlərin üstü açılacaq. Üstü açılacaq. Bəzi Amma mən hesab edirəm ki, Lalə xanım, polis əgər müraciət edibdirsə sizin kanala, o şəxsin elə bir hüququ yoxdur. Buradan... Ondan vasitə müraciət təhdid edir ki, oradan onu çıxar. Burada ictimailəşir və ola bilər heç onlar baxmır, amma onları Əzim, görüb insanlar. Onlara ki, dalğası necə gelib çatmışdı, elə ona da çatacaqdı, bunun üstü açılacaqdı. Amma mən buradan ilk dəfə vərəqləri əlimə alanda bir söz dedim. Dedim ki, Azərbaycan polisindən elə olduğu kimi də deyim, Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi, Abşeron rayon polis idarəsi. Polisdən dedim ki, bizə məktub daxil olub. Və biz ona görə bu şəkli yayılıyoruz. Bu məsələdə polis dövlət qurumu olaraq vətəndaşın hüquqlarının müdafiəsinə qalxır. Bəli. Yəni, itmiş vətəndaşın axtarışına çıxır, əksinə kömək edir o ailəyə. Əksinə ictimailəşdirərək daha tez tapılmasını istəyir. Bəli, mən o məsələdən bağlı. Mən siz sanmıyorum, gəlmiz, onları mən dedim burada. Onlar ondan qorxdu. O bacılar götürdülər onu. Bu ailə daxili və yeri də bilinən bir məsələdir. Bəli. Nəsə sadəcə istəyirlər ki, tapılsın, qaytarılsın onlara. Və səbəbin yəqin ki, bilirlər, açıb demin. Əslində, baxın, ailənin xahişidir. Mən bilmirəm, mənim buna hüququm çatırmı yoxsa yox, hüquqşünaslarımızdan soruşum. Bu arada onu da qeyd edim ki, Samir Əsədov da artıq bizə qoşuldu. Bizim digər vəkilimiz, Vəkillər Kollegiyasının özü. Xoş gəlmişsiniz. Mən istəyirəm xüsusi... necə? Tamam. Bacının istəməyi ilə, bunu bizə polis göndərir, bacının istəyi ilə biz bunu dayandırmalıyıqmı, yoxsa davam etdirə bilərik? Davam etdirə bilərik. Bizə polis orqanlar O zaman bəlkə biz qızımızın yanında olaq, bu axtarışı davam etdirək, görək nə var, bunun altından nə çıxacaq, deyilmi? Siz o qərarı verin, kömək edirsiniz. Efirdən yığışdırıb-yığışdırmamazdan asılı olmayaraq, hüquq mühafizə orqanı artıq axtarır. Demək ki, hər hansı bir cinayətin olma ehtimalı var. Cinayətin olma ehtimalına qarşı biz bir bazının fikirdə dayana bilməliyik axı. Bəlkə də hər hansı hadisənin qarşısı alınacaq axtarışına. Ona görə tam qanunidir. Bəli, biz ona görə... Bu alə daxili fikir deyil. Axtarış löfəsində şəkillər verilir də. Yəni polis ən azı hüquq mühafizə orqanı tərəfindən qərarla müraciət varsa, bu davam etdirilir. Ailə, nəsil ki var, kök ki var, rayon var, el var, oba var, çox adam bilmir. Amma bir qız ortalıqda yoxdur. Necə yanı çox adam bilmir? Bunu necə gizlətmək olar? Hüquq mühafizə orqanı özü ictimailəşdirir bunu. Bəli. Bunu siz birbaşa eləmirsiniz ki, olan müraciətinə əsasən olur. Burada dərin də ola bilər. Bəzən olur nəsə bir şeyi gizlətmək üçün özləri süni müraciət edirlər. O zaman biz bunu davam etdiririk. Bəlkə də həqiqətən də qızımızın həyatı təhlükədədir və yaxud da şiddətə məruz qalır. Hanımlar deyil, ola bilər qonum, qonşuda, küçədə yerini bilən varsa da müraciət edin. Biz kömək edək. Əgər haradasa görmüşsünüzsə, bilirsiniz bu ünvanda qalır filan. Yəni, məxvi, anonim olaraq da müraciət edin, bir araşdırıb polis orqanları tapsın. Tam əksinə, biz gözləyirik. Polisimiz nə zaman deyər ki, artıq dayandırın bu məsələni, durdurun. Təbii ki, o da bunu belə asan deməz, əgər əlində nəticə varsa deyəcək. Biz o zaman yığışdırarız. Mən belə qızların itkin düşməsi olanda belə efirdən, mən çox həyəcan hissi keçirirəm. Və burdan elə
fürsətdən istifadə edib qızlarımıza müraciət eləmək istəyirəm, gənc qızlarımıza bir anı olaraq ki, evi tərk etmək çıxış yolu deyil. Bəli. Siz dərdinizi kiməsə danışın, bəlkə o zaman onun əlacı tapılsın, amma evi tərk edib kimlərisə həyəcan içərisində qoymaq, ailə üzvlərinə əziyyət vermək bu çıxış yolu deyil. Mən çox xahiş edirəm, çünki belə hallarla hələ biz bildiyimiz budur. Bilmədiklərimiz də var yəqin ki. Bir də necə ki, yalan ardınca yalan gətirər. Ay, sağ ol. Getdiyiniz təhlükə Bəli. Sizə daha böyük təhlükə gətirər. Həm də ki, onlar özlərinə yazıq daxı. Özünüz bilmədən, fərqinə varmadan xilas yolu axtararsınız, amma daha dərin bir tələnin içinə düşmüş olarsınız. Ona görə Elvir, mən sənin özünə burada müraciət edirəm. Jalə, sənə deyirəm, mənim gözəl balalarım hardasınızsa, bir əlaqə saxlayın məndən. 20 yaşı var, elə demək olar, balam yaşdadır. Məndən əlaqə saxlayın mütləq. Bayaqdan mən bunu fikirləşirəm. Sonra o hüquq mühafizə orqanları axtarırsa, başqa bir qolda ola bilər bu işin. Amma mən belə bilirəm ki, Bəli. Bu qızlar ikisi də bir-birindən gözəldir. Bəli. Bunların məhəbbət harası aparıb. Bəli. Ola bilər. Hə, sevgi aparır. Ola bilər. Olur, bəzən bu yaşlarda təcrübə onu göstərir ki, bu xanımların bir çox hallarda insan alverinin qurbanı olurlar. Bəli. Türkiyə, digər xarici ölkələrdə aparıb istismar eləyirlər. Yəni ona görə polis də bizim konstitusiyanın 71-ci maddəsi ilə olan qarşısına qoyduğu vəzifəni icra edir. Əksinə o bacıya deməksəm sən sevin ki, polis Xəzər TV sizə dəstək olur, bacınızın axtarışını aparır, kömək edir ki, hansısa bir cinayətin bəlkə qurbanı olub, biz dəstək olaq onu. Elə mən də təcrübədən çıxış edərək demək istəyirəm ki, əlim çox üzr istəyirəm. Bizim həyata keçirdiyimiz layihələrdə də biz bunu dəfələrlə maarifləndirmək işlərində deyirik ki, məişət zorakılığı çox vaxtı gətirir, insan alveri qurbanına çevirir insanı. Ona görə o yol o qədər qısa yoldur ki, nəzərə almasınlar ki, mən bir uzun yol gedəcəm. Xeyr, çox qısa yoldur, bir anın içində baş verə bilər o. Ona görə mən bu gözəl qızlarımdan elə bir öz evlatlarıma müraciət edən kimi edirəm. Geri qayıdın, nə qədər ki, başınız bəlada deyil. Doğru, bu bir zinət əşyası deyil ki, içsin, axtarsınlar, tapsınlar gizlində və yaxud bir insan həyatından söhbət gedir. Bəli. İki dənə gənc qızım, iki dənə gənc vətəndaşım yoxdur, biz nəyin dərdindəyik, o biləcək, bu biləcək. Bilsin. Lalə xanım. Amma onun həyatını xilas edəcək. Ona görə də biz bu axtarışı davam etdiririk. Bacıya da deyirəm ki, biz şəkli sona qədər saxlayacağıq. Elvira, ta ki, üzə çıxana qədər. Üzr istəyirəm, Lalə xanım. Əslində, müəllim gözəl mövzuya toxundu. Mən müraciətlərdə də görürəm evdən qaçışla bağlı. Bəzən olur evdə anlaşılmır nəsə, sevgisizlik olur və sevgi ehtiyacın, belə deyim, ala bilməyəndə insanlar onu başlayır kənarda axtarmağa. Və sizin sözünüzdə qüvvət və bəzən də hansısa bir qüvvələrin əlinə keçirilmiş olur, hansı ki, aldadılaraq. Və ona görə də ictimailəşməyi və bayaq o söhbət də elədik ki, bacı deyir, göstərilməsən, hətta axtarış lövhəsində də vurula bilər şəkili və keçən gələn insanlar axtarışda da axtarılmadadır, yəni görür bu. Ona görə o biraz məntiqsiz idi ailə tərəfindən eşitmək o cavabı. Allah pis hadisədən qorusun, inşallah gec olmadan izlərinə düşərik deyə düşünürəm. Gülqayət xanım, xoş gəlmişsiniz, gəlin zəhmət olmasa siz də əyləşin və mən istəyirəm Rüstəm babanı. Rüstəm baba, xoş gəlibsiniz. Gəlin görək, ay Rüstəm baba. Gəl görək, gəl görək. Yavaş, yavaş. Axşamız. Günay xanım Əliyevanı da dəvət edin və onlar gələnə qədər biz bir müayinə etmişik. Daha doğrusu Günay xanım müayinə edib Rüstəm babamızı. Görüntüləri izləyək. Gəlin bura. Rüstəm baba qonağı oldu Günay xanımın. O gün də gəlmişdi
Günay xanım, demək əməliyyat üçün yaxınlaşın. Yəqin ki siz orada onu verdi, izlə. Orada verdi, dedi bura gətirin. Bəli, 200 manatı gətirdi, mobil üçün verdi öz təqaüdünü və inanın sizin müraciətdən sonra siz ki dediniz möminlərə müraciət edirəm. Bugün də bir hacımız zəng edəcək inşallah. Bütün hacılardan yardım istəyəcək. İndi bağlayacaq o telefon bağlantısını. Sizin böyüklüyünüz həm də böyük bir addım idi. Böyüklüyünüz ondaydı, örnək addım attınız. Bizim borcumuz Allah bizi yaradı deyirəm, bir-birimizə kömək edəmək. Düzdür. Yaxşılıq etmək deyir əlidən qalıb və Günay xanım sizi müayinə etdi. Görək həkimimiz nə deyir? Əvvəla o addımı, biz o qədər duyğulandıq. Bəli. Biz deyirik ki, zaten yığılacaq inşallah, sizin də ehtiyacınız var. Amma dedi, yox, dedi, onda Lalə xanımın şəxsən özünə təqdim eləyərsiniz. Dayının sol göz əməliyyatı olub, kataraktadan əməliyyat olub, sağ gözündə görmə itib, tam itib. Tam fəsadlı yetişmiş kataraktası var, bir varisi var və inşallah birinci gün biz onu əməliyyat eləyəcəyik, linza qoyacaq və inşallah görməsinə qovuşacaq. İnşallah, inşallah deyirəm. Sağ olun. Sağ olun. Allah sizin xəlləti həmşə ucal etsin. İlahi. Allah başımızı həmişə olacaq. İlahi, amin. Bütün xəstələrimizə şəfa diləyirəm. Rüstəm baba, böyüklər baş tacıdır. Biz sizə hər adama əmanət etmərik. Görəcəksiniz çok nəticəsini inşallah. Günay xanıma çox güvənirik. Çox sağ olun, minnətdarım sizə bana. Sağ olun, var olun və əməliyyatdan sonra da görüşəcəyik inşallah. Mən bu arada gözdən bax deyilən kimi o mirvari suyundan. Kəmalə xanım buradadır, gözəllik, bəhbə, başdan ayağa. Bilirsiniz ki, gözünün altı üstü bile plastik olma, həqiqətən, yəni Günay xanım mükəmməl əl işidir. Mən buna sadəcə mükəmməl. Sağ olun, ona görə də bəli, bəli, xanımlarımız kim istəyirsə mən yenə də doğru ünvan deyirəm və bu istiqamətə baxıram. Təşəkkür edirəm. Day, əməliyyatdan sonra görüşək. İnşallah. İnşallah, inşallah. Allah razı olsun hamınızdan deyirəm. Day, biz yola getmək istəyirik. Bəli, bəli, rayona çıxacaq, getsin, bir də əməliyyatda gələcək inşallah. Sən baba, bütün rayon əhlinə bizdən salam deyirsən. Mən istəyirəm sizi dinləyim. Qucağınızdakı bizim 3 yaşlı balamız Zəhradır, eləmi? Hər halda Zəhra ilə bağlı problemimiz var. Nədən gedir söhbət? Sizə deyib gəlmişəm, Lalə xanım. Zəhra, gəl. Zəhra. Zəhra, gəl. Zəhra eşitmir məni? Eşitmir. Eşitmir. Eşitmir, bəs ona görə sizə deyib gəlmişəm. Hara gedir o? Tamam, hara istəyirsə ora getsin. Anası buradadır. Anası. Anasını aparın o zaman. Sizi deyib gəlmişəm. Aa, məhəbbət, sən gəncsən. Yəni, özü orada oturmağı çox sevirsən. Həmişə deyir ki, bəlkə mən elə burada otururum. Müvəqqət orada otursan, ana gəlsin bura. Olarmı? Olur. Xanım, siz gəlin. Siz Zəhranı da götürün, gəlin. Bəli, Gülqayıt xan, buyurun. Sizi deyib gəlmişəm. Bu uşağın qulağına görə. 2019-da dünyaya gəlib keysər əməliyyatından. Aha. Ondan 3 gün sonra mikrofonu yaxın. Hə, ondan 3 gün sonra uşaq gecə sarılıq keçirtdi. Anadan olandan 3 gün. Hə, 3 gün sonra gətmişdi evə. Gecə sarılıq keçirtdi. Skor ilə onu çatdırdı Umidi xəstəxanasına. Hə, orada dedilər ki, uşaq ölür ya qan keçirdək, ya qulağı tutulacaq, ya gözü görməyəcək. Hə. Elə də oldu, 3 ay sonra dedi, biləsiniz. Gəldi 3 aydan sonra gördü ki, bu nə eşitmir. Heç nə eşitmir. O zaman nə də danışmır? Nə də danışmır, yox. Ondan sonra apardıq ultrasa ki, görək nədir. Dedi ki, heç bir, ona bir səs gəlmir qulağında. Heç biri eşitmir. Valiyonlar qohumdur? Hə, mənim əmim qızıdır. Oğlunuzu almışsınız, eləmi? Hə. Siz anasısınız? Bə. Öz əminizin oğlundan evləndirmişsiniz də, belə başa düşdüm. Əmim qızıdır, mən oğlum. Aha.
Mənim bu nəvəmdir. Hə, nə, siz qaynanasınız da? Hə, qonlu əlaqəsi var. Bir də bir şey soruşacaq. Qız öz əmsi qızını öz. O bir şey qeyd etdi. Biz o mədəyə apardıq, dedilər qan dəyişilməsə belə olacaq. Qan köçürdəcək. Qan köçürülmədi belə oldu, yoxsa köçürüldü? Yox, köçürüldü. Köçürülməsəydi gözlərinin görməsini deyitirərdi. Köçürüldü. Burada çarə... Diaqnoz nə idi? Diaqnoz dedi ki, bu eşitmir. Quzum, bir dənə uşağın var. Hə. O da belə. Hə. Eşitmir dedi. Demək ki, koklear implant əməliyyatı. Bəli, bəli, sizi deyib gəlmişik, Allah köməyiz olsun. Allaha qurban olun, inşallah yazın, yol açar. Ürəyim ağrıyır ona. Sarılıqdan həm də onun nəsə qıçalarında da dolaşma qısasında da var. Sarılıq bunu bu günə qoydu həkim. Dedi ki, qıçasına da vurub nəsə. Malicə biraz götürmüşük. Bilirsiniz, bu yaşacan bu tokada vermişik. Həm mürəkkəb əməliyyatdır. İşitmə problemi var, bəzən aşır deyirik, göz dibində də problemlər olur, toyuq körlüğundan əziyyət çəkə bilirlər. 450 ilə oldu sarılıq. Oynaq problemlər, yəni bu sarılıqla əlaqəsi deyil, bu sadəcə genetik irsi keçən bir şeydir. Burada ilk öncə olaraq mütləq tam pediatrın bir rəyi olmalıdır, yəni ümumi bədəninə görə, həm də ki, lor mütəxəssis olmalıdır. Nailə xanım, qurban olum, sizi deyib gəlmişik, kömək eləyin bu uşağa. Bu, mən az öncə də dedim, həm çox mürəkkəb bir əməliyyatdır. Yəqin ki, özünüz məlumatlısınız, araşdırma aparmışsınız uşaq üçün söhbət koklear implant əməliyyatına. Həm də çox bahalı bir əməliyyatdır. Başa düşürüm, bizim, məsələn, təsir dairəsinə həmişə buna görə mən bütün bizim dövlət qurumlarımıza, aidiyyatı orqanlara, sonsuz minnətdarlığımı bildirirəm. Yalnızca aparıcı kimi deyil, bu ölkənin vətəndaşı kimi. Çünki təsir dairəsinə ən böyük dəstək məhz dövlət orqanlarından gəlir. Ən böyük dəstək. Mən bunun həmişə şahidi olmuşam və bugün bunun hamınız bir daha şahidi olacaqsınız. Bir neçə dəqiqə sonra elə yenə də təsir dairəsində. Ona görə də biz əlaqədar tibbi təşkilatlara müraciət edərik. Mən inanıram ki, onlar bizim bu çağrışımıza reaksiya verərlər. Elə düşünürəm, ümid edirəm. Bir, biz bunu edək həftə sonudur. Həftə sonu çalışaq, görək bazar ertəsinə kimi nəsə edə bilirikmi? Yaxşı mı? Olmasa bazar ertəsi biz bir də sizlə görüşək, görək nə kimi imkanlar əldə edə biləcəyik əməliyyat üçün. Amma bu cür... Ürəyim inanırsan ağrıyır ki, danışa bilmir, əli ilə ürəyim ağrıyır ki, ayalım, nənə deyib. Gəlsin yarım, elə pis olurum ki, eşitmədiyinə. Aspektə toxunmaq istəyərdim. Yetəyə qədər müraciətlərdə də görəm, psixoloji problemlər də çoxalıb. Sadəcə əhaliyə çağırış edərdim ki, qohumluq, belə deyək, qohum evliliyinə son qoyulsun. Artıq bu dövrdən çalışın, minimuma indirək bunu. Çünki yetəri qədər istəyir fizioloji, istəyir psixofizioloji, psixoloji və digər problemlər yarınır. İnşallah ki, bu problem həll olar. Bəziləri həll olur, bəziləri isə, yəni, təəssüflər ki, bir ömür elə yaşaya bilirlər o problemlərlə, istəyir psixoloji pozuntusu olsun, xəstəlik olsun. Ona görə də bunları minimuma indirək. Çalışaq bir xalq olaraq genofondumuzu qoruyaq. Göydə Allaha, yerdə Lalə xanım, sizi deyib gəlmişik. İnşallah. Allah köməkiz olsun. Bəli, bəli, tamamilə doğru. Sağlam imkanlar, statusu var hansı bir? Necə? Uşağın hər hansı bir statusu var, yəni eşitməmək ilə bağlı. Müraciət eləmişsiniz ya çoxsa simu kimi təyin eləsinlər? Aparmışıq da müraciət eləmişik, qulağında deyir də. Mən gəlin, doğru da deyim, yəni əlilliyi var. Yox, əlilliyi yox. Nəyə müraciət eləmişsiniz? Yoxlanılıb uşaq. Məmuniyyətlə gəlin təqdim edim onu, səbirsizlənirdim əslində dəvət edəcəkdim, amma Həmişə olduğu kimi dözməyəcək, dərhal müdaxilə edəcək və az sonra, demişdim ki, az sonra dövlət qurumlarından olan dəstəyi görəcəksiniz, onu nəzərdə tuturdum. Mən alqışlarla Tural Qurbanovu, Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlərlə Əlaqələr Şöbəsinin müdirini təqdim etmək istəyirəm. Tural müəllim, burdan həmişə vurğuluyuram, bugün də üzünüzə demək istəyirəm, sizin hər gəlişiniz mənim üçün bayrama dönür. Niyə? Çünki sizin hər gəlişiniz bir ailənin üzündəki təbəssümə səbəb olur və biz ağı qaranı deyəndə necə ki qaralardan danışırıq, ağları heç vaxt unutmaq olmaz. Bəli, öz vəzifəsinə sui-istifadə edən dövlət məmurlarımız var. Bunu görürük də, zaman-zaman cəzasını alanları da görürük.
tənqid də edirik. Buradan lazım olanda biz jurnalistik sözümüzü də deyirik. Amma gərək işini görəni də deyəsən. O da Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və mən də Nazirliyin əməkdaşı olaraq elə Tural müəllim buradadır. Bütün dövləti uğrunda, vətəndaşı uğrunda, onun sosial rifahı uğrunda canı ilə, qanı ilə çalışan məmurlarımıza təşəkkür edirəm, minnətdaram. Sağ olasınız, var olasınız. Buyurun, yenə də dözmədi və müdaxilə elədi. Buyurun, Tural müəllim. Biz dəfələrlə vətəndaşları bu istiqamətdə məlumatlandırırıq. Söhbət nədən gedir? Məsələn, o uşağın əgər vaxtında valideyn müraciət eləsəydi və sağlamı imkanları məhdud statusu təyin edilsəydi uşağa, uşağa eşitmə aparatı verərdilər ən azından. Dövlət tərəfindən pulsuz reabilitasiya xidmətləri keçirilir. Aparıb görsətdi qulağına yadına, dedi ki, heç bir səsi gedmir. Yox, bilsin necədir, müalicə prosesləri az da olsa təsir eləyir. Məsələn, tutaq ki, sosial durumuza da təsir eləyə bilər uşağın müavinət alması, 50 ilə bağlı. Bunun üçün nə etməlisiniz? Üzr istəyirəm, hansı rayondan gəlmişdiniz? Beləsivardan, Cəbrailliq, Beləsivardan. Beləsivar rayon mərkəzi xəstəxanasına yaxınlaşırsınız. Yəqin ki, uşağın beyrə testi, yəni eşitməməsinə bağlı əlində sənədləriniz var. O sənədləri təqdim edirsiniz şəhər xəstəxanasına. Onun əsasında sizə göndəriş, yəni lorum da desək, forma 88 tərtib edirlər, göndərirlər Əmək Valinin Sosial Müdafiəsi Nazirliyinin 56 sistemində. Ondan sonra mən məsələni nazirliyi olaraq özlərimizə götürüb o uşağa eşitməməsi ilə bağlı 50 təyinatını, yəni sağlam imkanları məhdud statusun təyinatını aparmaq mümkün olacaq. Ondan sonra da digər reabilitasiya vasitələrindən istifadə edə biləcəksiniz, həm müalicəsini, həm də avadanlıqlarını. Əbəs yerə çox sağ olun, Allah kömək etsin. Allah sizdən razı olsun. Və bizim bir sürprizimiz də mən bilirəm ki, biz hamımız birimiz üçün, birimiz hamımız üçün olmağı bacarırıq. Bugün serebral iflicdən əziyyət çəkən, bilirəm ki, hər kəs onu izləyəcək. Mən 30 yaşlı Elvini dəvət etmək istəyirəm. Elvin, gəl, sənlə reklamdan sonra danışacaq, amma istəyirəm səni bura dəvət edim, çünki sənə deyəcəklərim var. Gəl, gəl, xoş gəlmirsən. Mübahisəli evlə bağlı yeni məqamlar üzə çıxdı. Əmi qardaşoğlunu, qardaşoğlu isə əmini ittiham eləyir. Qohumlar arasında yaranan mübahisə necə nəticələnəcək? Birazdan. Bəli, bütün bunlar birazdan, amma Elvinin çox intizarda qoymaq istəmirəm. Elvin, necəsən? Sən xoş, yaxşısan mı? Mən də yaxşıyam, çox sağ ol. Səni gördüm, lap yaxşı başımız. Hər şey qaydasındadır, can da, baş da, şükürlər olsun. Səni gördüm, lap yaxşı. Hər birimizi salamlayıram. Salam olsun, izləyicilərimiz də salamlayır. Studiya oturanları, müsiflər eyyətindir. Sağ ol, ay Elvin. Elvinin bizdən istəyi vardı, təkərli oturacaq istəmişdi, eləmi Elvin? Bəli, bəli. Və yadındadırsa, sən istədin və dediyim kimi bir qədər öncə, reklam fasiləsindən öncə demişdim, amma bizə qoşulan tamaşaçılarımız ola bilər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi mənim çox sevdiyim nazirliklərdən biridir. Çünki bir jurnalist kimi, bir vətəndaş kimi nə zaman müraciət etdik, əl uzatdıq, onlar bizim əlimizə çox möhkəm sıxdılar. Və nazirlik yanında Dövlət TV Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi var. Dərhal oradan bu sənətlərin hazırlanması üçün işlərə başlanıldı. Elə cəmi düz bir gün sonra. Və sənətləşmə işləri artıq yekunlaşıb. Agentliyin şöbə müdürü var, Tural Qurbanov. Mən istəyirəm Tural müəllimi bir daha alqışlarla bura dəvət edim. Ona çox təşəkkür edim ki, yaxşı ki, varımızdır. Yaxşı ki, bizim belə dövlət məmurlarımız var. Siz xoş gəldiniz. Salamlayırız. Onun sənə bir sürprizi var. Amma istəyirəm, özü bu barədə danışsın. Elvin, nə xaş eləmişdin belə deyək? Demə, baxım, yaxınlar, araba. Ay Allahım, necə də ürəkdən... Cəzə verirsiniz, Əmək Bəli Sosial Müdafiəsi Nazirliyi tərəfindən Elvinə bir... Motorlu araba deyək də. Bəli, həmin o təkərli oturacaq artıq studiyamızdadır. Mən çox təşəkkür edirəm. Allahım. Onun sevincinə baxırsınız mı heç? Dərin təşəkkür edirəm. Ya, çox sağ ol. Dövlət alıb, dövlət alıb, dövlət. Allahım, çox sağ olun. Qardaş, sizə də minnətdaram. Agentliyin əməkdaşına.
Ay ne güzel, bak özün idare edeceksen. Bəli, bəli. Bir dəqiqə gəlirəm yanına, gəlim görüm nə deyirsən. Biz yardım edək, onu əyləşdirək, mənə maraqlıdır o özü necə idarə edəcək bunu. Biz yardım edək. Mən siz bunu götürün. Və budur. Və budur, Elvinin arzusu gerçəkləşdi. Elvin, başla görək, izah etsinlər bir özün. Əvvəlcə deyim ki, bu bilirsiniz də, digərlərdən fərqli olaraq bunda cocuqlar var. Yəni, faktik bununla işləmiz istəyir olur. 3 saat, belə deyək də, zəriyyat qəsaqlayır. Mən istəyirəm tamaşaçılarımız da görsün. Biz zəhmət olmasa kameralarımızda, çünki... Ay, nə gözəl. Bunun hamısını sənə izah edəcəklər. Bizim kran hardadır, çəkə bilirmi? Bəli. Hələ ki, onu çıxar, axtamaqda da lazımdır. Sənə idarə edilməsini izah edəcəklər sonra. Yaxşımı, Elvin? Və sən idarə edə-edə də bu studiyadan çıxacaqsan özün. Bəli, buyurun, Tural məmur. Deyim də, yəni, haradasa 3 saat zəriyyatka saxlayır və 15 kilometr, səhv eləmək düzdür, 15 kilometr məsafə qət eləmək olar. 3 saatlıq enerjisi var. Evə qədər gedə bilərsən. Amma zariyyatqada olanda sürmək olmur. Zariyyatqadan çıxardarsınız. İndi bizim mütəxəssimiz də sizə izah eləyəcək məsələni. Belə nə sualınız varsa bundan bağlı. Bizim əməkdaş buradadır. Qardaşımızın adı? O bizim, buyurun, təqdim edin. Rövşən Məlim. Mikrofon haradadır, zəhmət olmasa. Rövşən Məlim, çox təşəkkür edirəm sizə. Minnətdaram bütün nazirliyə və onun əməkdaşlarına. Çox sağ olun. Siz xahiş edəcəm, buradan kadr arxası da ona izah edəsiniz ki, evdə daha rahatlıqla istifadə edə bilsin. Və sual verdi ki, bunu mənə kim alıb? Bunun bir cavabı var, bunu sənə dövlət alıb. Və ona görə də mən bir daha dövlətimizə onun... Sağ ol canım mənim, təşəkkür edirəm. Bir də bir təşəkkürüm var, o bu xanımadır. Bu bizim... Quzum, yanıma gəl. Çünki sən özgə evə köməyə çatdın. Mən sənə təşəkkür edirəm. Gözündən gördüyüm o sevinç ki var, o mənə yetərlidir. Allah səndən də razı olsun. Çünki sən zəng etməsəydin, biz bunu bilməyəcəydik. İnanın, sanki mənim evladıma bir qonşu kimi deyil də, ən yaxın insanıma edilən bir yardımdır və sizin həm efir arxasında, həm burada səmimiyyətinizə, o gönlünüzün gözəlliyinə Allah dilediğiniz hər şeyin ən güzəlini nasip etsin. Dövlətimizə də təşəkkür edirəm. İnanın, bu mənim kimi, mənim timsalımda çox insana umut ışığı olar. Həqiqətən də dövlət qayğısı hiss edən insanlar olar. İnşallah, təşəkkür edirəm. Bir həftə qısa bir zaman ərzində bizi müayinəyə çağırdılar, orada qeydiyyata aldılar, həmən aradılar. Yəni, əməyi geçən hər kəsə... Çox təşəkkür edirəm. Bax, sözünə qüvvət deyim. Sənin balandır. Ay, sən xoş gəlmişsən. Gəl görüm, gəl görüm. Anasına, qonşuya dəstək üçün o da bizlə birlikdədir. Hələ az öncə gəlib mənə bir təşəkkür də edirdi. Bax, təşəkkür bu əmilərindir. Nə demək istəyirsən Elvin üçün? Allah razı olsun. Çox sağ olun. Elvin istədiyi kimi hər yerə gedə biləcək. Əlbəttə gedə biləcək. Əlbəttə gedə biləcək. Və bax, quzum, anasını da dəvət edim. Təbii ki, bugün ən çox sevinən anadır. Elvin qədər sevinən anadır. Buyur, Arzu xanım. Çox sağ olun, Ali xanım. Siz sağ olun. Sağ olsun. Mən bir şey demək istəyirəm, çox üzr istəyirəm. Əlbəttə, buyurun. Bizim İslam Peyqəmbəri Həzrəti Muhammed sallallahu aleyhi və səlləmin bir hadis-i şərifi var. Qonşusu açkən, tox yatan bizdən deyildir. Sadəcə gönlü gözəl insanlara demək istəyirəm ki, ətrafınıza baxın, Allah-u Teala işıq saçar, nur saçar, yürü ya kolum dər. Olu verir gözəl insanların dəstəyi ilə. Yetər ki, Allah olu desin. Çox minnətdarım, çox təşəkkür edirəm. İfadə edə bilmirəm, amma
Çok sağ olun. Anamız, anamız sükutu göz yaşıyla teşekkürünü bildirir. Bu sevinç göz yaşıdır anadaki. Mən buradan bir daha vurgulamak istəyirəm və sonra sizə əyləşin deyəcəm. Doğru buyurdunuz. Biz olduğumuz kimiyik. Efirin öncəsi və sonrası efir müddəti necə isə eləyik. Heç dəyişmərik. Şükür Allaha ki, bunu siz də səsləndirdiniz. Dilinizdən Allah əskik olmayan bir xanım. Hər halda hər kəs səmimiyyətinizə güvənir. Mən də sizə deyim ki, mənə ki güvənirsiniz və mən həqiqətən də çox güvənli dururam efirdən və deyirəm ki, gəlin, biz sizin haqq səsiniz olacaq. Bilirsinizmi niyə? Çünki mənim də güvəndiyim insanlar var. O mənim dövlətimdir, o mənim Azərbaycanımdır, o mənim dövlət başçımdır, o mənim dövlət məmurlarımdır, o mənim Xəzərimdir, o mənim dairəmdir və dairəmin içindəki insanlardır. Hamınıza təşəkkür edirəm. Çox sağ olun, çox var olun. Həqiqətən də, həqiqətən də. Təşəkkür edirəm. Bu bizim şansımızdır ki, təsir dairəsinin yanında belə, çünki insanların haqq səsini çatdırır, onun dövləti dayanır. Bu mənim öz adıma deyirəm, həqiqətən Allah də şansımdır. Çox təşəkkür edirəm. Tural müəllim, Allah razı olsun. Allah bütün razı nazirliyə bizim salam Allah və təşəkkürlərimizi çatdırın. Rövşə müəllim, sizə də təşəkkür edirəm. Gedə biləcəksən mi özün evi? Bir baxım, bir baxım. Nə istifadə edəcək? Düz. Elvin artıq mənim siyibdir. Elvin, yavaş qəza törətmə. Düz. Elvin, yavaş. Bayaq reklam fasiləsində Elvin özü ilə də danışırdı, valideyni ilə də, Arzu xanımla da. Ay, Elvin. Elə Tural bəygil buradayken maraqlanmaq istəyərdim, bir fəaliyyət olardımı həmən qurumda, hansında ki, hansı bir peşiyə yiyələnsin. Çünki mən danışanda valideyni Arzu xanımla da gördüm ki, yəni, sosial dövrədən kənar qalıb da tək keçirdib çox vaxtın və Elvin özünə baxanda pozitiv saçırız, gülər üzlə. Həqiqətən ilk sözü belə Allah razı olsun, Allah köməyiniz olsun oldu. Bir nəsə fəaliyyət ola bilərdimi həmin qurumun nəzdində qatılıb orada ixtisaslaşıb, belə deyək, daha da xoşbəxt olan? Əlbəttə ki, nazirliyin nəzdində fəaliyyət göstərən peşə təlimləri var, peşə kursları. Bəli, bəli. Elvinin valideynləri ilə bir neçə dəfə danışmışıq bizim əməkdaşlar və nömrəsi var məndə. Əgər istərsə, biz onu əlaqələndirərik, zəng eləyərlər və onu peşə kurslarına cəhəlir. Bəli, bəli, Arzu xanım istədi, elə bildirdi mənə. Dedim sizə bildirim. Və mən təbii ki, hamın duyğularını aldım, amma Rəhman müəllim, əsas Elvindir. Görək, Elvin nə deyir yeni təkərli oturacağında, özünü necə hiss edir? Allah hər birinizə kömək olsun, bu kaleskan kim almaqda kim vasitəçilik edibsə, çox sağ olsun, Allah razı olsun. Çox sağ olun. Sağlığın istifadə edin. Hər birinizə təlim təşəkkür edirəm. Studiyada əyləşənlərə, müsiflər heyətinə. Mobil hardadır? Mobil. Gəl bura, balam, gəl. Mobil qardaşımıza da bir kiçik baxın, yardım. Baxın, biz kiçik yardım paylaşmağı sevən insanları son qəpiyimizə qədər yaxşılıq üçün əlimizi açıb son 20 manat mən sənə var yardım edəcəm. 20 manatı var. O 20 manatı mobilə gətir. Çox sağ olun. Nə deyim ki? Sənə çok, mən nə deyim ki? Hə? Çok, sənə bax belə yanında əyləşərək sənə təşəkkür edirəm. Çox sağ ol. Sizə də dərin təşəkkür edirəm. Bu ürək hamıda olmaz. Bu ürək səndə var. Elvin, sağ ol. Çox, sənin halal-halal xoşun olsun. Yaxşı mı? Sənə yaxşı. Tural müəllim, bir daha çox təşəkkür edirəm. Minnətdaram sizə. Çox sağ olun. Yanımızda olduğunuz. Sağ olun. Gözünüz aydın olsun. Sağ olun. Hə, get görək. Sağlıqla Elvin. Eşitdin, müəllimlər dedi ki, sənə üçün o fəaliyyəti də təşkil edəcəklər. Görürsən. Sənə vermişəm. Get sənə yaxşı yol. Yolun açıq olsun, uğurlu olsun. Həyat üzünə daim gülsün. Birinizdən kart nömrəsini görürsünüz. Yenə də mobil üçün dəstək istəyirəm. Bir qədər sonra mən yenə Bibiyə söz verəcəm və məbləği də açıqlamaq istəyirəm. Sonuncu 24400 nə qədər idi bizdə məbləğ? Çox üzr istəyirəm bir dəqiqə sizdən. Ən son məbləği demək istəyirəm. Çünki 25547 manat. Nə gözəl.
getdikcə artır. Yenə deyirəm, hələ kartda bəzən durğunluq yarandı, problem oldu. Yoxsa mən əminəm ki, bu rəqəm daha böyük olacaqdı. Amma biz davam edirik səylərimizə, çalışacaq ki, o məbləğləri də yenidən 30 lira bilək kartımıza. Və məhəbbət ara getdi. Oradasan. Yaxşı, məhəbbət. Qoy onda Rafiq Məmmədən danışaq, səni çağıraq. Sənin Natalyan zəng eləyib. Natalya bilsən nə deyir? Deyir, 15 ildir həyat yoldaşım da hələ mənim adımı düz bilmir. Da mən ondan nə istəyim ki, mən? Sən Natavan bilmirsən elə. Yaxşı, indi səni çağıracam, danışarsan. Sən gidər, sən gidər necə deyirsən? 21-ci əsrdə məhəbbət kimi vətəndaş mən təəccüblənirəm. Ramin mənim demişdi, səhv zənglə tanış olublar da. Deyəsən, elə təqdim eləyib, yaxşı, elə yaptım. Yaxşı, məhəbbət. İndi səni çağıracam, mikrofonu verəcəm. Tamaşaçılar eşitmir səni. Rahat fikirlərini deyərsən, yaxşı mı? Və istəyirəm, Rafiq müəllimlə bağlı olan mövzunu yekunlaşdıraq. Biz neçə gündür ki, Rafiq müəllimi dinlədik. Ramil müəllim israrla sizin onun yanınızda olmanızı istəyir və düşünür ki, siz ona yardım edə biləcəksiniz. Təbii ki, biz haqlının yanında. Rafiq, sənlə bağlı 3-cü gündən sonra fasiləsiz olaraq studiyamıza zənglər gəldi. Bax, insanların əksəriyyəti o gün burada yaşananlardan sonra sənə qarşı haqsızlıq edildiyini düşündülər və bu studiyada bunun yaşanmasının sənin daha doğrusu nə çəkdiyini anladılar və dedilər ki, əslində evlad atayla görüşdürülməlidir, buna icazə verilməlidir. Mən də sənə buradan deyim ki, Rafiq, ola bilər sənin haqlı tərəflərin var, ola bilər qarşı tərəfin haqlı tərəfləri var. Amma yeganə şey bu həyatda sevgidir ki, onu zorla alıb sənin əlinə verə bilmirik. Haqqını yardım edərik, vəkillə bərpa edərik. Amma evladın qəlbinə keçib sevgini oraya yerləşdirmək, bu bundan sonra yalnız və yalnız sənin işindir. Bunu özün edəcəksən. Bağlay xanım. Əvvəlcədən onu deyim ki, mən sizə təşəkkür eləmək istəyirəm. Çox sağ olun ki, siz və sizin əməkdaşlarınız və televiziyanın rəhbərliyinə, əlbəttə ki, müsiflərimizə təşəkkür eləmək istəyirəm. Çox sağ olun ki, siz bu şəraiti yaratdınız. Siz həm mənə, həm də onlara şans verdiniz. Onlar isə yəni, birinci günlə siz çalışdınız onlarla. Amma ən azından gördün oğlunu. Səsini bir mən duydun, onu, eşitdin. O görmək də deyil, Lalı xanım. Xarakterini o görmək bildin. Də deyil. Uşağın dilindən bir ata sözünü mən eşitmədim. Nə telefonunda danışanda, nə də ki, burada o mikrofonda danışanda. Bir ata dilinə gəlmədi o uşağın. Sizcə bu uşağın ağlı idi? Rafiq müəllim, burada bazı başqa şeylər var. O biraz ata görməyib, onu qınama Rafiq. Lala xanım, bir də deyib, bağışlayın, üzr istəyirəm. Buyurun, buyurun. Əgər o uşaq bir dənə dilinə ata sözünü gətirsəydi ki, atam məsələn belə gərə eləməyədi, studiyaya çıxmayaydı, studiyaya çıxmaq bəyəmlədi, ayıbdır. O ata dilinə belə gətirmir. O studiyaya çıxmağını demirdi. Deyirdi, gərə studiyaya çıxıb nənəmin, babamın ünvanına heç axır, nə deməyədi. Heç sırf bir nənə, baba davası döyürdü, studiyanı yox. Üzr istəyirəm. Yəni, adı tənqid eləmişik. Söyməmişəm, bir şey eləməmişəm. Belə bir şey deməmişəm, bir söz deməmişəm ki. Rafiq müəllim, sizin o günü burada çox gözəl şansınız var idi. Çox gözəl, həqiqəti deyirəm mən sizə. İstəsəz, məndən xoşunuz gəlməyə bilər sözlərimə görə. Amma sizin gözəl şansınız var idi. Neynə o şansı mənim istifadə edə bilmədiniz. Rafiq müəllim, mən sizin danışdıqlarınızdan... Axır, mən neynə məliyidim? Siz özünüz yoxşu, haqlı siz deyin, olula... Mən bilim ki, mən nə səhv etdim ki, haqlı olula, özünüzü haqsız baxın, duruma saldınız. Var kişilərimiz ki, uşaqdan xəbəri yoxdur. Gəlir 15-20 il sonra atanam, uşaq əlbəttə ata deməyəcək ona. Bax, bu məqamlar o da var. O uşağı məndən ayıranda o uşaq axı heç danışa da bilmirdi, yeriyə də bilmirdi. O uşaq axı məndən ünsiyyətdə olmayıbdır. Necə uşaq mənə... Mən bir dənə... Orada qınanılmamalıdır, niyə?
O yaxşat olmasaydı, 2011-ci ildə uşağın 2 yaşı olanda, uşaq 2009-cu il təvəllüd uşaqdır, sentyabr təvəllüddür. 2010-da boşanırlar, deyəsən, nikah pozulur, aliment kəsir 30 manat aliment ödənmək. 2011-də, yəni 7-8 ay arasında şəxs bir neçə müraciət edir uşağı görsün. Buna hədə qorxu, maşınına da hətta zərər vurma, digər şəxs görürsünüzmü, yaxşı atadır ki, uşağını istəyir ki, 2011-ci ildə məhkəmə müraciət edib, Azərbaycan Respublikası Ailə Məclisi 62-ci maddəsinə müvafiq olaraq görüş hüququ əldə eləyib. Məhkəmə qətnaməsi var. Burada səhv kimindir? İcra məmurunun. Bugün o problemlərdən üzləşir vətəndaş. Baxın, 2019-cu ildə Ülviyə xanım məhkəmə müraciət edir, alimentin məbləğini 80 manat məbləğinə qaldırır və şəxsin alimentə görə yığılıb qalan borçlarına görə, baxın, ha, icra məmuru o şəxsin nəqliyyat vasitəsini, əmlakını həbs qoya bilir, ancaq 2011-ci il görüş hüququna, qətnamə ilə bağlı heç bir hərəkət eləmir. Əvvəl etmişsə, dəfələrdən tələbkar, dəfələrdən edir icra məmuru. Hətta icra məmuru mənə bildirdi ki, hədə qorxu da belə gəlib o şəxsi. Rami mən inanıram ki, siz hüquqi müstəvidə mübarizə aparacaqsınız. Bəli. İcra məmurunun vəzifəsidir. Qanunda yazılmayıb ki, tələbkar tələb etməlidir. İcra məmuruna icra işi daxil olubdursa, icra işinin başladı, qərarı qəbul etdi, Ülviyə xanıma 10 gün könüllü icra etmək üçün bildiriş göndərməli idi. Var mı iş materialında? Rami məm, tələbkar tərəf ərizə ilə icra məmuruna müraciət etmirsə ki, məhkəmə qətnaməsinə görə filan tarixdə mən görüşümü təşkil elə. İcra məmuru uşaqla kimin görüşünü təşkil elə? Samir müəllim, o qətnamədə hər şey əksi olubdur. İcra məmurun bilsən vəzifəsi. Mənim evimə gəlir. İcra məmurun vəzifəsi. Onun icraatına daxil olmuş, məhkəmə tərəfindən daxil olmuş icra vərəqəsini icra etməlidir. O gözləməməli tələbkar gələcək, gəlməyəcək. Mən sizlə razıyam. Amma ünsiyyət məsələsində bir tərəf o məsələdə isə var deyib rahat dura bilməz. O davamlı məhkəmə qətnaməsi ilə mübarizə bitmir. Bunu siz bilirsiniz 2011-ci il qətnaməsində neçə il keçib. Bu artıq bu şəxsin xəyali hüququna çevrilir. Kimin ucubatına icra məmurunun özləsini icra etməyir. Biz reklam fasiləsinə gedəcəyik. Mən sizdən xahiş edirəm. Hüquqi müstəvidə mübarizəni siz davam etdirin. Mən demişəm, kömək edirəm. Amma bir şey deyim. Rafiq müəllim, alimentdən bağlı sizə bir heç bir hüquqi kömək edə bilməyəcək. Çünki danılmaz fakt var, məhkəmə qərarı var, qüvvədədir, ödənilməlidir. Mən yenə deyirəm, qanunun icazə verdiyi hüquqi müstəvidə. Amma son olaraq, Rafiq, sizə bunu deyim. Qatar gedibdir. Adətən deyirlər, gedən qatarın dalınca baxma. Amma mən sizə deyirəm ki, siz onun arxasınca gedin. Bir gün mütləq siz o qatara minə biləcəksiniz. Çünki oğlunuz bunun üçün dediklərində sizə yer qoydu. Siz heç incik danışmayın. Çünki o körpədir. Körpədən böyük davranışı gözləməyək, özümüz böyüklük göstərək. Mən çox xahiş edirəm. Təsir dairəsi ana və oğul qarşı durmasının təsirindədir. Ana oğulu ailəsi ilə bir yerdə evdən çıxarır, onun yerinə kürəkənini gətirmək istəyir. Övladlarından biri ömürlük qayğıya məhkum. Digəri isə dünya çempionu olan ata 9 otaqdan heç olmasa birinin ona verilməsini istəyir. Başı bəlalı məhəbbət hardadır? Məhəbbət, gəl, Natalya xəttədir, gəl görək nə deyəcək, gəl, gəl. Sən əyləşənə kimi mən sponsorlarımıza təşəkkür edim, sonra onu bir salamlayaq. Gəl, gəl əyləş. Qastrentoloq, hepatoloq, doktor Nazlı Qasımova, Ankara Açıtəpə xəstəxanasında, İstanbul Marmara Eğitim Araşdırma xəstəxanasında ixtisaslaşıb. Nazlı Qasımova tərəfindən mədə bağırsa, qara ciyər, öt kisəsi və mədaltı vəzin bütün növ xəstəliklərindən, o cümlədən də hepatit viruslarından əziyyət çəkənlərin müayinə və müalicəsi aparılır. Və mənim həkimlərim sona qədər xəstələrinin yanında olur. Az öncə də vurguladım ki, Nazlı xanım məhz xəstəsinə görə bugün qatıla bilmədi, indi də onun yanındadır. Siz də rahatlıqla müraciət edə bilərsiniz. Və mən istəyirəm, üzümü Lənkəranlılara tutum, əziz Lənkəranlılar, Lənkəran şəhər sakinləri 29 yanvar tarixində endokrinoloq Cəra Azər Hümmətov Lənkəran şəhərində pasientləri qəbul edəcək. Qəbula yazılmaq üçün 050-328-3262 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Qalxana bənzər vəzdir, ətrafı xəstəlikləridir, artıq çəkidir, metabolik sindromdur, piylənmədir. Bu kimi problemlərlə bağlı hər biriniz müraciət edə bilərsiniz. Mənim təşəkkürüm Psixoloji Xidmət və Rehabilitasiya Mərkəzindədir və orada yerləşən uşaq psixologiya bölməsindədir. Çünki onlar tam ödənişsiz psixodiagnostika günü elan edəcəklər. Düz yanvarın 31-nə kimi davam edir.
və 18 yaşa qədər olan uşaq yeniyetmələri siz bura apara bilərsiniz. Təşəkkürlər psixoloji xidmət və reabilitasiya mərkəzinin uşaq psixologiya bölməsi. Ömürlük eynəklərlə vidalaşmaq üçün tam bir zamandır deyirik. 15 yanvar, 15 fevral aralığında ən son lazer texnologiyası ilə eksimer lazer əməliyyatlarını Günay xanım Əliyeva sadəcə 999 manata edəcək. Kampaniyaya əməliyyat sonrası dərmanlar və 2 ay ərzində pulsuz müayinə də daxildir və mənim təşəkkürüm Sonsuzluq mərkəzinədir. Sonsuz minnətdaram sizə. Çünki siz bütün evlərdən körpə səsinin gəlməsi üçün gecə-gündüz mübarizə aparırsınız. Ən son yenilikləri ölkəmizə gətirirsiniz. Cəlaləddin Örnək və onun bütün komandası məhz hər evdən bu qığılcımın, bu səsin gəlməsi üçün çalışırlar. Olmadı, olmayacaq demək deyil, deyirlər. Sınayın, yoxlayın, mütləq ki olacaq. Mən də inanıram, dəyərli izləyicilərimiz. İnanın, sizdə inam nail olmağın yarısıdır. Və Günel Ümidə təşəkkür edirəm. Uşaq sinir metabolik xəstəliklər uzmanımız. Günel Ümid uşaqlarda olan istənilən nevroloji problemlərlə bağlı mübarizə aparmaqda usta həkimimizdir bizim. Və təbii ki, nevroloji xəstəliklərin laboratuvar və cihaz müayinələri vasitəsilə beynəlxalq diaqnostikasını aparır. Daha sonra isə müalicəsini həyata keçirir. Bilirsiniz ki, əksərən də bu uzun sürən müalicələr olur. Amma Günel xanım 2-3 ay ərzində belə bəzən ən çətin xəstəliklərə qalib gələ bilir. Mən bütün sponsorlarıma təşəkkür edirəm. Sağ olun ki, bizim yanımızdasınız və sağlamlığın keşiyindəsiniz. Və mən məhəbbətlə bağlı telefon bağlantısını artıq almaq istəyirəm. Amma eşidirəm İlnurə. Aha. Kim? Bir zəng var. Elnurə, bağlayın. Onu bağlayın ki, mən o səsi eşidim və mən bu zəngə inanım. Yaxşı mı? Özü desin, qulaqlarım eşitsin, mən buna inanım. Tamaşaçılarım buna inansınlar. Bağlayın. Məhəbbətdən Nataliyasından sonra dərhal bu zəngi həyata keçirin. Mən tamaşaçılarımıza da demək istəyirəm ki, studiyamıza bir qədər sonra bir zəng gələcək. Mən həqiqətən şokdayım sözün əsl mənasında. Və tamam, bəli. Natalya ilə danışandan dərhal sonra siz deyin ki, əlaqə saxlasın. Mən sizi eşitmək istəyirəm. Yəqin ki, siz indi məni eşidirsiniz. Mən sizi eşitmək istəyirəm. İstəyirəm özünüz deyəsiniz nə üçün zəng etdiyinizi və bizim studiyamızın qonaqları da sizin deyəcəklərinizi şəxsən öz qulaqları ilə eşitsinlər. Aydındır və gələn mesaj da mənə deyiləni təsdiq etdi, amma yenə deyirəm, mən öz qulağımdan başqa heç kimə və heç nəyə inanmıram. Mən istəyirəm, keçəcəm, məbbət çox üzr istəyirəm, çünki bu dəqiqə fikrim mobilgilin yanındadır. Mən istəyirəm bir məbləği açıqlayım bir daha, görək məbləğimiz nə qədərdir və təbii ki, yenilənmə gedənə qədər. Bir daha hər kəsi yenə vurguluyuram. Bugün cümə günüdür. Mən cümənin gözəlliyinə çox inanıram. Əminəm ki, siz də bütün İslam əhli, müsəlman əhli və mən çox istəyirəm, əziz insanlar. Biz yardım əlimizi uzadaq. Bugün nə bacarırıqsa edək, bizə yalnız yaxşılıq köynəyə yaraşır. Əminəm ki, hər kəs bu libası geyinmək istər. 25 min demişdim, deyilmi? 28.658 manat. Allahım, sağ olun. Qurbanım, inşallah, yaxşı olacaq, bax. Mən dedim sizə, yaxşı olacaq. Oh.
sakinliyle danışan mobilim. Yaxşı olacak, bakarsan, sənə sözümü ilk gün demişim. Davam edək, bizim təxminən 28.658-dirsə, təxminən 1000 manata yaxın əlimizdə pulumuz var. Haradasa 10 minimiz, artıq 11 min, bəli, haradasa 11 minə yaxın bir məbləğdir. Əlimizdə varımızdır biraz pulumuz. Onu çıxsaq 10 min lazımdır bizə bu dəqiqə. Bir gündə yığılmışdı Lalə xan. Necə, necə? Bir gündə 9 min yığılmışdı. Bəli, bəli. Mən, valla, bilirsiniz, mən əslində bir söz deyim. Möcüzəyə inanan adamam. Əslində real adamam, realistəm mən. Amma möcüzəyə də inanan adamam. Düzdür, 20 dəqiqə var, düşünürük. Mən ümid edirəm ki, biz gələn həftənin birinci günü bunu bitirəcəyik. Amma möcüzəyə də inananam, yenə deyirəm. Ola bilər ki, bugün bitər bu məsələ. Yəni, danışıram, inanırsınız, yəni, bəlkə həyatdır. Gəlin, səsləyək insanları. İnanın ki, bu dəqiqə 10 milyon Azərbaycanıq. Ən sürətli yığdığımız məbləğdir. 3 günə biz 30 minə yaxın məbləği yığmışıq. 10 min qalıb. İnanın ki, istəsək, bu dəqiqə otursaq, hərəmiz telefonumuzu əlimizə alsaq, gücümüz çatanı ödəyə bilsək, inanın ki, bəlkə də bu ailə bugün buradan elə o möcüzə onlar üçün olar. Bəlkə bugün o xəbərlə gedərlər gələn həftə, heç birinci günə çəkməz. Mən ona görə bir daha hər birinizdən xahiş edirəm, əziz insanlar, güvəndiyim insanlar, xahiş edirəm. Davam edək. Verilişin sonuna 20 dəqiqə var. 20 dəqiqəyə hər şey baş verə bilər. Məhəbbət. Məhəbbət Kürdəmirdən bizə gəlmişdi, bilirsiniz. 34 yaşı var. Məhəbbət sevərkən də, ailə qurarkən də səhv etdiyini özü deyir. Və deyir ki, tanımamışam mən onu. Valideyni itirəndən sonra kimsəsiz qalır, ana da olmur, çünki ata da olmur, bacı qardaş da yoxdur. Və bir az da bu səbəbdən səhvlərə yol verdiyini dedi burada. Amma ən təəccüblüsü budur ki, Məhəbbət 15 il əvvəl bir səhvə yol verib və indi də, amma o deyir, ha, səhvdir, mən demirəm bunu. İndi biz Natalya xanım işləndən sonra biləcəyik ki, səhv olub yoxsa yox. Və deyir ki, müəyyən müddət bir yerdə olublar, sevgili kimi, daha sonra isə artıq ailə həyatı qurublar, rəsmən həyat yoldaşı olub xanım bunun. İki uşaq var və bugün Məhəbbət bu uşaqların ondan olmadığını deyir, iddia edir və təbii ki, DNT analizi istəyir. Mən istəyirəm Natalya xanımı bir salamlayım. Mənim üçün bir qadından, Məhəbbət, amma bunu da sənə deyim, bir qadından gəl DNT analizi ver demək çox çətindir onu istəmək. Çünki mən belə olsam, bu mənim insanımı qarşı, özümə, şəxsiyyətimə qarşı böyük hörmətsizlik olar. Necə yalnız sən mənə inanmırsan? Amma bəzi gerçəkləri üzə çıxartmaq üçün məcburən istəyəcək. Natalya xanım, hər vaxtınız xeyirli olsun. Məhəbbəti görürsünüz, sizin məhəbbətiniz. Bəli. Bəli. Və məhəbbət uşaqların ondan olmadığını deyir. Siz bu barədə nə demək istəyirsiniz? Mən ona narazılıq edirəm. Birincisi, istəyirsinizsə, bulaq başdan danışmaq istəyərdim. Buyurun. Çünki onunla səhvlərini mən düzəldim. İfrət xanda hiç olmasa adam düzgün danışar. Çünki onun danışdıqları bir-bir o cavab verəcək efirdə. Bu qədər millətin qarşısında məni xar eləyə bilir. İndi mən düzgün danışım da. 2014-cü ildə, mayın 28-cində ali həyatı qurmuşuq. 2000-sənətində problem olduğuna görə biz kəbin kəstirməmişdik. 2015-ci ildə böyük qızım dünyaya gəlmişdi. 2016-cı ildə noyabrın 6-cında biz kəbin kəstirmişik. Kəbin kəstirəndə biz onu məcburla sürüyüb zaksa aparmamışıq ki. 2018-ci ildə mənim iki qızım dünyaya gəlmişdi. Bəs niyə? Bəs əgər deyirsə, övlad onun döyürsə, bəs niyə səvə-səvə xəstəxanaya getmişdi? Niyə səvə-səvə uşaqları böyütmüşdü? Nə dəfələrlə ona demişəm, pandemiyadan qaba ailəni çox yaxşı saxlayırdı, mən demirəm. Amma ki, bu pandemiyadan sonra bu pis vərdişlərin istifadəsi olduğuna görə, mən onu 27 dekabr 2020-ci ildə mən onu evdən qovmuşam. Pis vərdiş deyəndə... Mən polis şöbəsinə də zəng vurmuşdum. Natalya xanım, Natalya xanım, bir burada dayanaq. Pis vərdiş deyəndə nəyi nəzərdə tuturuq? İçki mi? O, özü gözəl bilir. Pis vərdişlər, yəni, narkotik istifadəçisidir. Aha.
Buyurun, siz devam edin, biz sonra onunla danışarıq. 27 dekabrda kimin girimizi edəndən onu qovmuşam. Qovmuşsunuz. O vaxtdan bəri, o dəfələrlə, Lalə xanım, bəli, dəfələrlə, məni ölümlə hədəliyib, dəfələrlə. Və mənə deyir ki, əgər sən mənə boşansın, mən səni öldürəcəm. Yaxşı, boşanmadım. Bunu da dedim, bunu da saxladım. İndi bəs, əgər mən deyirsənsə, Lalə xanım, düzdür, bu qədər insanların qarşısında məni pərt edib, niyə məni boşamır? İki uşaqla məni atıb, bu vaxta qədər evimizə basıb, deyir ki, mən uşaqlarımı görmək istəyirəm. Natalya niyə? Xan, İgirəm ki, Natalya xan, burada. Natalya evimizə xan. Evimizə basıb, deyir ki, mən uşaqlarımı görmək istəyirəm. Natalya polisə xan. Vermişdim, yenə də ərzəmi götürmüşəm burada. Çox yaxşı sual idi, qoy bir cavab versin görək, qardaş, adam deyir, niyə boşanmırsan? Əlbəttə, mən nəyə gəlmişəm? Boşanım, ha bu haqqı adalet yerini tapsın, ha bu uşağın da yəni təsdiqlənsin, şey oda, mən niyə də boşanım? O mənə deyir, deyir, gəyirəm Rusiyaya, səndən heç nə istəmirəm. Mən bir dənə cazə əlbə qələsi ver, gedim. Mən də deyirəm, ha, problem yoxdur. Hə, amma yəni başa düşdü Lalə xan. Ola bilər boşanmadan sonra aliment söhbətdə filan. İstəyirsiniz deyəsiz ki, uşaqlar mənim deyil boşanır. O ölkə tərk etmək üçün onun icazəsi olmalıdır. Hə, mən elə başa düşdüm, məntiq qardaşım. Amma boşanandan sonra da icazəsi lazım olacaq. Siz niyə boşanmırsınız? Siz, bəli, siz Natalya xanım niyə boşanmaq üçün müraciət edirsiniz? Mən boşanmaq istəyirəm əksinə, burada onun üçün çıxmayacağım. Niyə də boşanmaq istəmirəm? Mən özüm ayrılmışam onunla, o məndən yox. Natalya xanım. Hər ikisini. Baxın, siz niyə boşanmırsınız? O deyir ki, mən ondan boşanmaq istəyirəm. Onun üçün də buradayım, bəli, onun üçün buradayım mən. Onun üçün də gəlmişəm. Deyir ki, o deyir ki, mən deyir ki, mən deyir nakamal, mənsin deyir ki, nakamal. Yaxşı, bu ərəfələrdə bu neçə ili yaşayıb da, mən deyirsəm, sən niyə məni bu vaxta qədər boşanmayayım? Natalya xanım, sizə bir söz deyim, mən sizin cəsarətinizi... Danışa, danışa, qorxa-qorxa danışırsan. Yox, bax, bağlandı qadındır, haqqında deyilənlərə aydınlıq gətirmək istəyir, heç qorxmur, mərdə-mərdanə də danışır. Mən sizin cəsarətinizi alqışlayıram, amma çox istəyərdim ki, siz studiyaya gələsiniz, Natalya xanım. Mənim elə abırsız deyiləm ki, onun kimi mən efirə çıxar, biz aləmi biyavur eləyəm. Gör, nə qədər abırsız insandır ki, o efirə çıxıb. Yox, efirə çıxmaq abırsızlıq demək deyil. Yox. Burada bu qədər hörmətli... Acaqlı burada da problemi nə? Burada bu qədər hörmətli insanlar əyləşir. Ay xanım. Adını ləkələyən insan o abırsızdır. Ay bala, ay xanım. Natalya xanım, bu problemi həll etməyə gəlib. Əgər siz sayırsınız ki, sizin də probleminiz var, həlli tapılmırsa, siz də buyurun, gəlin, eşitək sizi. Bax, baxın, bəli, bir qadın ancaq, mən sizi yenə dəvət edəcəm, sizin özünüzü göstərmədən burada söhbət edə bilərik, amma siz gəlin, çünki telefon bağlantısı ayrıdır, biz sizin üzünüzü göstərmərik, yaxşımı Natalya xan? Və əsas cavab bunu sizdən aldım, siz DNT analizi verməkdə heç bir problem görmürsünüz. Yox, DNT analizini verirsiniz də, deyilmi? Mən bir dənə bunun cavabını sizdən alım. Eləyirəm. Eləyirəm, qorxmadan. Eləyirsiniz, tamam. Amma ondan sonra mən iftihar qaldıracam ki, onu atalıqda məhrum eləsinlər. Tamam, gəlin belə danışa. Biz, siz verirsiniz, deyirsiniz, razısınız. Sənin də istədiyin buydu. Hayır. Birinci gün yenə deyirəm, dəvət edirəm sizi. Mən özüm sizlə görüşəcəm efirdən kənar. Və ondan sonra bir biz davam etdirəcəyik. Bir də onu soruşaq xanımdan ki, iki uşağa görə bağatalığı veribdir. Könüllü getdi, verdi onu qeydiyyat şöbəsində. Özü veribdir mi? Məndən soruşun deyim, bəli, özünü vermişəm, könüllü vermişəm. Özü veribdir. Mən, onu da bilmirdin sən Natalya xanım, deyil. Eşitdiniz məni? Bu vaxtı şübhəniz yoxdur. Bilən, mən bu başına dedim ki, yəni... Natalya xanım, siz məni eşitdiniz mi? Birinin 7 yaşı var. Lalə xanım, hər ikisini... Telefon bağlantısı bağlanıbdır, mən dəvət etdim, o gəlsin. Biz onunla efir arxası danışaq, sonra efirə də yenə deyirəm, istərsə çıxar, istəməzsə çıxmaz artıq. Mən xatırlayırsınız, 3 gənc gəlmişdi bura. Yəqin ki, çoxlarının xatirindədir. Amma ola bilər ki, xatırlamayanlar da olsun. Ona görə, Məhbət, sən zəhmət olmasa keç əyləş. Çünki istədiyin oldu. DNT analizi veriləcək. Keç əyləş. Rafiq, sizin nə deyəcəyiniz vardırsa, Rafiq, sizi də eşidək. Sonra mən gəncləri dəvət edəcəm. Nə deyəcəkdiniz, deyin. Bala xanım, mən gedib... İşləyirəm, qəpi-qəpi işləyirəm, qəpi-qəpi qazanıram. Onu gətirib
Rafiq bəy, bir də mən özür istəyirəm. Mən reklam fasiləsində də Rafiq bəylə danışmışam və bəzən onun psixoloji durumuna, bədən dilinə fikir verdim. Yəni bu insan həqiqətən uşaqlarını görmək istəyib. Bu uşağın görmək istəyib. Bu reallıqdır. Sadəcə indi nə indi deyir ata mənə nə demir. Siz də bunu qəbul edin. 13 ildir. İndi hansı bir faktorlar olubsa da sizin o emosional kontakt qurulmur. Biz, və birdən birə də onu deməyi biraz absurd səslənir. Rafiq müəllimi eşidək. Bizim Əlbəttə, əlbəttə, Rəhman müəllim, əlbəttə. Ay qardaş, ay can. Hər bir sivil dövlətdə, o cümlədən Azərbaycanda da bir çox ailələrin şəxsi vəkili və şəxsi həkimi var. Bəli, bəli. Sən 11-ci ildən bu yana mücadilə aparırsan, hanı sənin 11-ci ildən bu yana şəxsi vəkilin ki, səni başa salsın ki, sən o uşaqla həftədə bir dəfə görüşməlisən, münasibətdə olmalısan ki, uşaq səni bir ata kimi istəsin. Hanı o? Hanı sənin o vəkilin? Yaxşısın. 11-ci ildə məhkəmə olub, sən bu günə qədər bizim bu cür vəkillərimiz oturub burada. Niyə birinə müraciət eləməmiz? Əziz aktyorumuz, o müraciəti də etmişəm, o cəhdi də etmişəm, cavabımı da almışam, burada da demişəm. Yox, bilirəm, vəkildən gedir söhbət. Bəli. Məhkəmədən gedmir. Vəkili qoya qırağa, vəkil öz işini görüb, vəkil deyirəm, nə dadı? İcraçı. İcraçı öz işini görməlidir, icraçı. Bilirəm, sən gedməkdən icraçının yanına vəkilin gedməli. Hakim qətləmə çıxardı, biz də razılaşmışıq. Axı, bu adam icra eləməyib bu işini. Eləsin də, ona görə vəkil edməlidir. Pürsən vəkil, burada heç olmamıyor axı vəkil. Rafiq, bundan sonra dediyində haq var, əvvəldən olmalıdır. Bundan sonra yenə deyirəm, Ramir müəllim sənin yanında olacaq, yaxşı mı? Düzdür, mənim imkanım olmayıb, vəkil tutmamışam, amma... Bu ayıb deyil, amma... Yəni, razı da olmuşam da bu işi. Amma bax, bax, dedin... Bu, ayıb deyil, imkanın ola bilər. İnşallah bundan sonra olar. Alın zəhməti ilə çörək qazanırsan. Ramir müəllim sənin yanında olacaq. Yaxşı mı, Rafiq? Çox sağ olun. Efrimizin sonuna yekunlaşırıq sadəcə. Rafiq, qısa bir cümlə xahiş edirəm. Buyur. Onların istəyi, o ki, 5 il mənə vaxt qoyur. 5 ildən sonra gözü gələcək yanıma. Siz gözü üzərə bunu araşdırın. Uşağın 13 yaşı var. Burada 5 il qalıb, 5 ildə bu aliment məsələsi bitir. Bu, onu deyir. O, 5 ildən sonra da mənə deyəcək, sən kimsən, mən səni tanımıram. 18 yaş tamam oldu, aliment də bağlandı. O uşağın 18 yaş tamam olsun, gələcək sizin yanınıza. Bu, mən təcrübə alıram. 18 yaşından sonra o iki kişi də o mənə lazımdır, deyir. Artıq başa düşəcəkdir, ona ata qayğısına ehtiyacı var. Ramil müəllim, mən sizə deyim, sən doğulan uşaqlarında, biz keçirik başqa mövzuya. Mən çox xahiş edirəm. Bizim zaman yekunlaşır, bizim 2 dənə vacib məsələ var. Az öncə dediyim, mənim təəccübümə səbəb olan zəngdir və istəyirəm, gənclərimiz vardı, xatırlayırsınızmı? 3 nəfər noyabrın sonları idi təsir dairəsinə. Ağayar Məmmədov, Xocasən qəsəbə sakini ki, həqiqətən də axsaqqaldır, zəng etdi, bir həyəcan təbili çaldı. Dedi ki, 3 gənci Nəcəf, Həbib, Ağayev qardaşlarının, bir də ki, Xaliq Əliyevin şəxsiyyət vəsiqəsi yoxdur. Biz dedik, necə ola bilər? Mən istəyirəm, bir xatırlatmanı izləyəsiniz, zəhmət olmasa, qısaca da olsa. Xalq olaraq biz birlikdə güclüyük, bunu dəfələrlə görmüşük. 44 günlük vətən müharibəsində də şücayət göstərmiş iqidlər, bu iqidlərin heç birinin sənədi yox. Necə yaşayırlar bunlar? Onlar sizinlə birlikdədirlər. Mən çox xahiş edirəm, şəxsiyyət vəsiqələrini də alırsınız və bizim studiyada təqdim edirsiniz. Mütləq. Və biz onu Ağalar müəllimə böyük məmuniyyətlə izləyirik. İnanıram ki, o sevinci də birlikdə bölüşəcək. Şəxsiyyət vəsiqəsini birini siz təqdim edərsiniz, birini mən, birini də Samir müəllim. Üçün-üçün bölüşdük. Bugün bu gənclər studiyadadır, onların şəxsiyyət vəsiqəsi isə mənim əlimdədir. Ağayar müəllim də buradadır və sözüm sözdür. Samir Əsədov, yaxınlaşın, bu sizin zəhmətinizin bəhrəsidir. Bəhbə, dedim də, axsaqqaldır da, əsl axsaqqaldır. Çox təşəkkür edirəm, Ağayar müəllim. Çox təşəkkür edirəm sizə ürəyiniz üçün, örnək an. Ay Allah, xaliqim də mənim üçün gülgə. Nəcəflə Həbib şirniyyat gətirib bütün studiyadakı qonaqlarla. Çox sağ olun, gənclər, gəlin, gəlin, əlbəttə. Bəhbə, Xəzər televiziyası Lalə xanım, təşəkkür edirəm. Bəli, Lalə xanımın ayrılmaz parçasıdır Xəzər televiziyası, mənim evimdir. Qoyun bura, qoyun bizim kameramızda çox gözəl-gözəl.
onu çəkəcək. Mən istəyirəm, axsaqqalı eşidim və söz verdiyim kimi. Amma gəlin, Samir müəllim, sözümüz sözdür. Keçin bura, zəhmət olmasa. Ağayar müəllim, siz də zəhmət olmasa. Demişdim ki, hərəmiz birini təqdim edəcək. Samir müəllim, böyük uğurdur. Həqiqətən, çox böyük uğurdur. Təşəkkür edirəm. Mənim vəkillərimə bir alqış zəhmət olmasa. Və demişdik ki, hərəmiz birini təqdim edəcək. Birinci axsaqqal təqdim etsin. Təqdimdən əvvəl göydə Allah, yerdə Lalə xanım. Estağfurullah. Minnətdaram bunların. Həmçində ruhşünasımızın zəhməti danılmazdır. Ona görə bu uşaqlar həyata döndülər. Bütün cəmaat sizə minnətdarlıq edir. Allaha and olsun. Hamı inanmırdılar ki, belə şey olacaq. Möcüzə yaratdınız siz. Çox sağ olun, minnətdaram sizə. Axsaqqal, sağ olun ki, yığdınız, bu problemi dediniz. Və ən gözəl olanı nədir? Bilirsiniz, onlar 44 gün ön cəhbədə olmuşdu. Amma şəxsiyyət vəzqələri yox idi deyə, medalları yox idi. Bugün medal döşlərindədir. Sizə halal olsun. Buyur, Axsaqqal. Nəcəfin ki... Və Samir müəllim Həbibin şəxsiyyət vəsiqəsini təqdim etsin. Mən də Əliyev Xalid Ələmxan oğlunu. Gənclər, sizi təbrik edirəm. Sağ olun. Həqiqətən də çox böyük uğurdur. Vəkilim sağ olsun. Sağ olun, Samir müəllim. Var olasınız. Və mən istəyirəm verilişim. Xəzər sağ olsun. Bizim verilişin son dəqiqəsidir. İstəyirəm həmən zəngi alım. Salam, qardaş. Salam əleyküm, Allahdın xeyir olsun anam. Xoş gördük, mənə dedilər. Xoş gün olsun, mən özüm din adamıyam, Allahın yolunu saxlayanam, oruçdum, namaz qılanam. Allah razı olsun. Yanım, sağ ol, mən o uşağı gördüm. Gəlin, hamınız gəlin. Belə qərarə gəldim ki, 10 min pul göndərəm ona. Necə? 10 min pul göndərəm. Eşitdiniz? Deyir ki, mən din adamıyam, namaz adamıyam, qərara gəldim, 10 min verirəm o adama. Allah, şükürlər olsun. Qardaş, çox sağ ol, hər kimsiniz sən. Mən orada bir söz də deyim, oradakı münsifləri salamlayıram, təşəkkürümü bildirəm. Mən istəyirəm sizə, görün, dininizsə deyəcək. Allah min qat əvəzin versin, Allah sizi durduqca yaşayasınız. Siz bir ananı, bir atanı, bir körpə bacını qardaşsız qoymursunuz. Atanın da deyəcək. Allah ömrünüzün eləsin. Allah min vermişsənsə, milyon dəfə qazan onu. Kimsə də... Xeyir olsun, sağ ol, Allah paralarına dəyməsin. Mən də özür istəyirəm ki, Fadıma görə, Fadıma ver telefonu, verli şaparana. Eşidirəm mən sizi, verli şaparan eşidir sizi. Bacım, siz də mənim öz anam, o nə deməkdir, mənim borcumdur, mənim yoldaşımı 42 yaşında dünyasını dəyişib, bitirmişəm. Ay, Allah rəhmət eləsin. Xəstə-xəstəyənə dünyasını dəyişib, bu rüsiyyətdən belə fərləmədiyim yer qalmıyor. Mən sizə bir söz deyim mi? Mən inanıram ki, yoldaşınızın da ruhu şaddır. Mən əbəs yerə demədim, cümə günüdür. Bilirəm ki, bizim insanlar imanlıdır, Allahlıdır. Təşəkkür edirəm, Allah başınızdan töksün deyirəm. Hər kəsə məbləğ artıq bağlı elan olunur. Mobili əməliyyata yola salacaq. Çox təşəkkür edirəm. Gözümüz aydın olsun. Hər kimdirsə, insanlar istəmir bu yaxşılıq bilinsin. Əstəxdur.